Hörmətli tədbir iştirakçıları, hörmətli sahibkarlar, ilk növbədə Kiçik və Orta Biznesin İnkişaf Agentliyi adından Azərbaycan Dövlət İqtisadi Universitetinə və Dövlət Vergi Xidmətinə öz təşəkkürümüzü bildiririk. Qısaca olaraq isə məlumat vermək istəyirəm ki, Kiçik və Orta Biznesin İnkişaf Agentliyinin əsas fəaliyyət istiqamətlərindən biri sahibkarların bilik və bacarıqlarının artırılması, onların sahibkarlıq fəaliyyəti üzrə müxtəlif istiqamətləri əhatə edəcək maarifləndirmə tədbirlərinin keçirilməsinə həsr olunur. Və bu, bizim əsas fəaliyyət istiqamətlərdən biridir və bu məqsədlə mən məlumat vermək istəyirdim ki, bugünə qədər artıq 9 onlayn maarifləndirmə tədbiri təşkil olunmuş və bu müxtəlif sahələri əhatə edib. Burada həm gömrük prosedurları ilə bağlı, həm qida təhlükəsizliyi, maliyyə resurslarına çıxış, korporativ idarə etmə, daxili bazar araşdırmaları və s. sahələri əhatə edəcək mövzular əhatə olunub və ümumilikdə bu maarifləndirmə tədbirlərindən 8000-dən çox sahibkarlar həm ofislərimizə dəvət olunmaqla, həm də ümumi sosial şəbəkələr vasitəsilə maarifləniblər. Eyni zamanda bu maarifləndirmə tədbirinin xüsusi əhəmiyyəti ondan ibarətdir ki, bu təkcə Bakı şəhərini əhatə eləmir, bu Bakı şəhəri və ölkənin demək olar ki, bütün iqtisadi rayonları artıq hal-hazırda, bax, indi də bizi izləyirlər, bu platformada iştirak edirlər. Onlar onlayn şəkildə bu maarifləndirmə tədbirinə qoşulmaqla öz suallarını birbaşa ünvanlaya bilirlər və açıq şəkildə dövlət qurumları arasında bir körpü yaradırıq ki, rahat şəkildə onlar hansısa bir məkana, yalnız məkana gəlməklə deyil, öz ofislərindən, öz iş idarələrindən, yəni suallarını birbaşa ünvanlamaqla öz suallarını cavab tapmış olurlar. Mən çox vaxtınızı almaq istəmirəm. Bu günləri bizim tədbirimizə dəvət olmuş əməkdaşlar sizin suallarınızı cavablandıracaqlar və eyni zamanda da vergi qanunvericiliyində edilmiş dəyişikliklər və tətbiq edilən yeniliklər mövzusuna həsr olunmuş tədbirlə bağlı öz təqdimatlarını edəcəklər. Bunun üçün mən Dövlət Vergi Xidmətinin, deməli, Vergi Qanunverici İdarəsinin rəisi Əvəz Quliyevi təqdimat üçün dəvət etmək istəyirəm. Zəhmət olmasa Əvəz müəllim. Və siz də sahibkarlara da sözüm ondan ibarətdir ki, çox rahat olun, yəni suallarınız olduğu təqdirdə tədbir boyunca suallarınızı verə bilərsiniz. Eyni zamanda da mən bir məqamı da xüsusi olaraq qeyd edeyim ki, bu günləri biz vergi qanunvericiliyində edilən dəyişikliklər, qanunvericilik prosesləri ilə bağlı sahibkarlıq fəaliyyətinə təsir imkanlarına dair sorğular da təşkil edirik və sahibkarlardan xahişim odur ki, ofislərimizə təklif olunmuş, buyurmuş sahibkarlar bu sorğularda da aktiv iştirak eləsinlər. Çox sağ olun, təşəkkür edirik. Təşəkkür edirəm. Mən ilk öncə özümü təqdim edim. Əvəz Quliyev, Vergi Qanunvericiliyi İdarəsinin rəisi. Bugün çalışacaq vergi məcəlləsində baş vermiş dəyişikliklərlə bağlı sahibkarlarımızı maraqlandıran suallara cavab verək. Eyni zamanda dəyişikliklərin əsas istiqamətləri ilə bağlı məlumatlandırma həyata keçirək. Vergi məcəlləsində bilirsiniz ki, qəbul olunmuş dəyişikliklər artıq 1 yanvar tarixindən hüquqi qaydada qüvvəyə minmiş və tətbiqinə başlanmışdır. Dəyişikliklər əsasən 6 istiqaməti təşkil edir və bu dəyişikliklərin əsas istiqamətləri həmişə olduğu kimi biznes subyektləri üçün ədalətli rəqabət mühitinin yaradılması, əlavə dəyər vergisi inzibatçılığının sadələşdirilməsi, sahibkarların inzibatçılıq yükünün azaldılması, sosial xarakterli güzəştlərin verilməsi, sahibkarlıq subyektlərinin vergi yükünün azaldılması və vergi yutma bazasının genişləndirilməsi istiqamətində olmuşdur. Əsas dəyişikliklərdən biri mahiyyət etibarilə vergi ödəyiciləri üçün ədalətli rəqabət mühitinin yaradılmasıyla bağlı. Qeyd edə bilərik ki, bəzi hallarda müəyyən vergi ödəyicilərinin apardığı əməliyyatların sonradan riskli xarakter daşıması, vergi orqanlarının onlarda nəzarət tədbirlərinin gücləndirilməsinə, əlavə nəzarət tədbirlərinin keçirilməsinə və vergi hesablanmalarına səbəb olur və bununla da qanunvericilikdə konkret olaraq əmtəlsiz əməliyyatlar aparan şəxslərə, eyni zamanda riskli əməliyyatlar aparan vergi ödəyicilərinə məhdudiyyətlər nəzərdə tutan müddəalar əlavə olunmuşdur. Belə ki, bu tarixdən başlayaraq əmtəlsiz əməliyyatlar aparan və riskli vergi ödəyicilərlə əməliyyatlar aparan vergi ödəyicilərində əlavə dəyər vergisinin alınmış sənədlər üzrə əvəzləşdirilməsinə məhdudiyyətin tətbiq olunması, gəlirdən çıxılan xərcləri təsdiq edən sənəd hesab edilməməsi, eyni zamanda həmin vergi ödəyicilərinə növbədən kənar səyyar vergi yoxlamalarından operativ vergi nəzarətinin tədbirinin keçirilməsinə əsas verən müddəalar qanunvericidə öz əksini tapmışdır.
Əsas dəyişikliklərin biri də əlavə dəyər vergisinin inzibatçılığının təkmilləşdirilməsi olmuşdur. Bildiyiniz kimi, 1 yanvara qədər qüvvədə olan qanunvericiliyə əsasən əlavə dəyər vergisinin hesablanması metodikası fərqli idi və belə ki, vergi ödəyicisi mal satışı həyata keçirirdi. Bu zaman qayma təqdim edirdi qarşı tərəfə alıcıya və həmin pul vəsaitinin daxil olma vaxtını gözləyirdi. Əgər pul vəsaiti 30 gün ərzində daxil olurdusa, bu zaman ƏDV tutulan əməliyyatın vaxtı pul vəsaitinin daxil olduğu vaxta təsadüf edirdi və həmin ayın əlavə dəyər vergisi bəyannaməsində bu məbləğ əks etdirilirdi. Bu zaman 30 gün ərzində pul vəsait daxil olmadığı halda isə vergi ödəyicisi təqdim etdiyi, satdığı malın əlavə dəyər vergisini dövlət büdcəsinə ödəmək öhdəliyi daşıyırdı. Bu zaman həm inzibatçılıq çətinləşirdi, həmin əməliyyatın vaxtını müəyyənləşdirmək, eyni zamanda pul vəsaiti daxil olmadan vergi ödəyicisi əlavə bir maliyyə yükünə məruz qalırdı ki, bu ƏDV-ni ödəməliydi. Bu ildən isə qanunvericilik tamamilə dəyişdirildi və bu sayədə inzibatçılıq sahibkarlarının da xeyrinə əhəmiyyətli dərəcədə yüngülləşdirildi. Artıq 1 yanvardan sonra əlavə dəyər vergisinin ödəyicisi təqdim etdiyi mala, gördüyü işə, göstərdiyi xidmətə görə onun ƏDV-siz dəyəri nə vaxt ki, onun bank hesabına daxil olacaq və yaxud nağd qaydada əldə edəcək, ƏDV tutulan əməliyyatın vaxtı həmin vaxta müəyyənləşəcək. Bununla da sahibkarın ƏDV üzrə hesablama verməsi və dövlət büdcəsinin ödənişlərinin həyata keçirilməsi üzrə inzibatçılığı sadələşdirilir. Eyni zamanda pul vəsaiti daxil olmadan əlavə dəyər vergisi üzrə vergi yükü yaranmır. Bundan əlavə sənədləşdirmə sahəsində operativlik və çevikliyin təmin edilməsi məqsədi ilə elektron vergi saf fakturası ləğv edilmişdir və vahid sənəd olan elektron qayma faktura formasına təsdiq edilmişdir. Yəni, bilirsiniz ki, ƏDV ödəyiciləri 1 yanvara qədər satdıqları mallara görə, göstərdiyi işlərə, xidmətlərə görə elektron qayma faktura təqdim edirdi və həmin iş xidməti göstəriləndən 5 gün ərzində isə əlavə olaraq da elektron vergi hesab fakturası təqdim etməli idi. Və ödənilmiş əlavə dəyər vergisinin əvəzləşdirilməsi də elektron vergi hesab fakturası əsasında həyata keçirilirdi. Bu ildən isə həmin sənəd vahid formada, e-qayma formasında təsdiq olundu və artıq mal iş xidmət təqdim edərkən yalnız elektron qayma faktura təqdim olunur və ödənilmiş əlavə dəyər vergisinin əvəzləşdirilməsi də elektron qayma əsasında həyata keçiriləcəkdir. Bundan əlavə sahibkarların xüsusilə də regionlarda fəaliyyət göstərən istehsalçı müəssisələrdən daxil olan təkliflər də nəzərə alınmaqla qanunvericidə belə bir dəyişiklik edildi. Artıq 1 yanvardan başlayaraq heyvandarlıq və quşçuluq təsərrüfatları ilə məşğul olan şəxslər həmin təsərrüfatlarda istifadə olunan yem və yem əlavələrinin alışına görə ƏDV-dən azaddırlar. Yəni yem və yem əlavələrinin ölkədə satışı əlavə dəyər vergisindən azad edilmişdir. Belə ki, bizə daxil olan təkliflərdə qeyd olunurdu ki, istehsal olunmuş həmin malların, məhsulların maya dəyərinin təxminən 40 və 60 faizini yem məhsulları təşkil edir və həmin təkliflərdə nəzərə alınmaqla 1 yanvardan yem və yem əlavələrinin satışı əlavə dəyər vergisindən azad olundu. Elektron qayma fakturadan söz açmışkən bir şey qeyd edək. Bu ildən başlayaraq elektron qayma faktura artıq 9 növdə təsdiq olunub. Yəni, bu 9 növdə olmağı heç bir halda inzibatçılığın artılması demək deyil. Əksinə, sənədləşmənin çevikləşdirilməsi məqsədi ilə bu addım atılmışdır və elektron qayma faktura artıq bu ildən yalnız malın işin xidmətinin təqdim edilməsini təsdiq edən ilkin şot sənədi kimi deyil, eyni zamanda malların ümumilikdə hərəkətini tənzimləyən bir sənəd kimi çıxış edir. Yəni, satılmış malların sonradan geri qaytarılması, burada müxtəlif səbəblər ola bilər, həm xarab olmuş malların qaytarılması, eyni zamanda müqavilə şərtlərinə uyğun olaraq malların qaytarılması zamanı artıq malların qaytarılması elektron qayma fakturası təqdim ediləcəkdir. Üstəlik, müxtəlif biznes subyektləri tərəfindən aparılan əməliyyatlarda belə bir fəaliyyətlər var, agent qaydasında aparılan əməliyyatlar. Yəni, agent əməliyyatlarının da artıq vəkalət verən, yəni komitent və agent arasında olan münasibətlərdə də sənədləşdirməni çevikləşdirmək üçün həmin şəxslər arasında malların təhvil təhsil prosesini və geri qaytarılmasını təsdiq edən sənədlər də elektronlaşdırılmışdır və bu elektron qayma faktura formasına təsdiq edilmişdir. Üstəlik, bəzi hallarda sahibkarlarda belə bir problemlər olurdu. Vergi orqanında çoxda olmayan şəxslərdən malların alınması zərurəti yaranırdı. Bu, ən çox regionlarda aiddir kənd təsərrüfatı məhsullarının alınmasına, müxtəlif əlvan qırıntılarının qəbuluna. Bu halda həmin sənədlər deməli, mətbədən ciddi blank hesabında sifariş olunurdu və kağız daşıyıcıda tərtib olunan malların alış haqqı hesab edilirdi. Bu ildən malların alış haqqı da elektronlaşdırıldı.
və həmin elektron alış aktı tərtib olunduqdan sonra elektron qayma fakturada alıcıya da imzalatdırıldıqdan sonra həmin elektron alış aktının kağız versiyasının təsdiq olunmasına və tərtib olunmasına zərurət yaranmır. Kağızda aşıcıda tərtib olmuş alış aktları isə 5 gün müddətində elektronlaşdırılır. Yəni bu da gələcəkdə yarana biləcək vergi ödəyicisinin hər hansı elektron baza ilə təsdiq olunmayan xərc elementlərinin və yaxud da ki risklərini aradan qaldırmış olur. Bütövlükdə dəyişikliklər demək olar ki, sahibkarlıq fəaliyyətinin inkişafına, yükün optimallaşdırılmasına və inzibatçılığının sadələşdirilməsinə hesablanır. Əsas dəyişikliklər barədə məlumat verdim. Diqqətinizə görə təşəkkür edirəm. Yarana biləcək suallarla bağlı isə sual-cavab bölməsində cavablandırılacaq. Təşəkkür edirəm. Özüm təqdim edirəm Nicat Əlizadə, Agentliyin şöbə müdürü. Bildiyimiz kimi bu vergi qanunvericiliyinin dəyişikliklərlə bağlı onlayn maarifəli tədbir həyata keçirilir bu gün. Və növbəti olaraq mən sözü vermək istəyirəm bəyannamələr və kameral vergi yoxlamaları nəzarət baş idarəsinin rəis müavini Elmir Ramazanova. Buyurun Elmir. Bir daha xoş gördük hörmətli həmkarlar. Əvəz müəllim vergi məcəlləsində edilmiş dəyişikliklərlə bağlı ətraflı məlumat verdi. Mən də eyni zamanda bu dəyişikliklərin bəyannamələrə olan təsirlə bağlı bir məlumat verim. Və bu dəyişikliklərlə bağlı nə sualınız olarsa məzərləyə edilmiş dəyişikliklər istər böyütmə obyekti, istər böyütmə bazası, böyütmə əməliyyatının vaxtı, dərəcəsi bu kimi dəyişikliklər olur. Təbii ki, bir mənalı olaraq bəyannamədə dəyişikliklər olur və əsas etibarilə əlavə dəyər vericisinin əgər böyütmə prinsipi, kassa metodu prinsipinə keçmiş edilirsə, bu deməkdir ki, hesabat dövrü ərzində təqdim edilmiş lakin vəsaitə daxil olmayan əməliyyat debitor borclarının yaranmasına səbəb olur. Ki, əvvəlki bəyannaməmizdə, yəni 1 yanvar 2020-ci tarixdə dəyişməsində olan əlavə dəyər vericisi bəyannaməsində yalnız təqdim edilmiş mal iş qiymətinin dəyəri və digər büsusun həmin dəyərdən hesablanmış əlavə dəyər vericisi məbləğinin ifadə edilsə, bundan sonra artıq əlavə dəyər vericisi bəyannaməsində təqdim edilmiş mal iş qiymətinin dəyərindən əlavə dəyər vericisi məbləği deyib, daxil olmuş məbləğdən hesablandığından əlavə artırılmış üçün daxil olmuş əməliyyatın vəsaitlə bağlıdır. Eyni zamanda hesabat dövrü ərzində təqdim edilmiş, lakin vəsaitin daxil olmayan əməliyyatların debitor borcların uçotunun aparılması məqsədi ilə və vergi ödəyicilərinin əlavə mübahisəli kameral hesablamalarının aparılmaması məqsədi ilə debitor borcların hərəkəti barədə hissə yaradılmışdır. Bu hissə tək 1 yanvar 2020-ci tarixdən sonra təqdim edilmiş, lakin vəsaitin daxil olmayan debitor borclarına yanaşı, 1 yanvar 2020-ci tarixdə təqdim edilmiş, lakin vəsaiti daxil olmamış, lakin 30 günlük müddət prinsipinə əsasən vergi hesablanmış vəsait 1 yanvar 2020-ci tarixdən sonra daxil olduğu zaman əlavə hesablamaların aparılmaması məqsədilə həmin debitor borclarının hərəkəti barədə hissədə əlavə sətirlər əlavə olunmuşdur ki, həmin debitor borcları məbləğləri qeyd ediləcəkdir, lakin vəsait daxil olduğu zaman sadəcə olaraq məlumat xarakterli debitor borclarında silgi olacaq, amma vergi məbləği hesablanmayacaq. Debitor borcların hərəkəti barədə hər hansısa bir əlavə suallar yarandığı halda sualları cavab verəcək. Digər dəyişikliklər, məsələn, dəqiqləşdirilən bölməsində, məlum olduğu üçün əlavə dəyər vergisi bəyannaməsində dəqiqləşdirilən bölməsində yalnız əlavə dəyər vergisində vergi tutulan dövriyyənin dəqiqləşdirilməsi var idi. Lakin əvəzləşdirilən əlavə dəyər vergisinin dəqiqləşdirilməsi nəticəsində azaldılması və artırılmasına bağlı hər hansı bir çətir və yaxud da sütun mövcud deyildir. Məhz bu çətinlikləri aradan qaldırmaq məqsədilə 1 yanvar 2020-ci tarixdən qüvvədə olan əlavə dəyər vergisi məbləğində alıcı tərəfin əvəzləşdirdiyi əlavə dəyər vergisi məbləğinin 163-cü maddəyə əsasən əgər əməliyyatının xarakteri dəyişərsə, hər hansı bir dəyişiklik baş verdiyi halda əvəzləşdirilən əməliyyatların dəqiqləşdirilməsinə bağlı əlavə çətirlər əlavə edilmişdir. Eyni zamanda 1 yanvar 2020-ci tarixdən qüvvədə olan məcburi dövlət sosial sığorta, muzlu ödəmə mənbəyində tutulan vergi, işsizlik və icbari tibbi sığorta haqlarla bağlı vahid bəyannamə forması mövcud olduğundan artıq vergi ödəyicilərə əlavə dəyər vergisi bəyannaməsində və sadələşmiş vergi bəyannaməsində muzlu işlə əlaqədar məlumatları qeyd etməməsi məqsədilə həmin bölmə ləğv edilmişdir. Digər dəyişiklik əlavə dəyər vergisi bəyannaməsində məsələn vergi ödəyicilərinə məktublar göndərildi ki, əvəzləşdirilmiş vergi məbləği bəyan edilmiş vergi məbləğindən çoxdur. Bu fərqin aradan qaldırılmasına bağlı ödəyicilərə uyğunsuz məktub göndərildi və sonradan vergi ödəyicisi və ya əgər əsaslı sənəd verirsə ki, bu ərada olan fərq kapital xarakterli xərclərə ödənilmiş əlavə dəyər vergisindən bağlıdırsa, kameral hesablamalar aparılmır. Ya vergi ödəyicisi hər hansı bir üzrü səbəb olmadan ya məktubu oxumayıb ya uyğunsuz məktuba cavab verməyib 30 iş günü müddətində buna kameral hesablamalar aparılırdı.
və sonradan şikayətlər olurdu və mübahisəli məbləğin azalmasının həmin arada olan fərqin kapital xarakteri xərcdə ödənilmiş məbləğlə əsaslandırılır. Bu kimi halların əlavə yazışmaların, hesablamaların olmaması məqsədindən əlavə dəyər vergisi bəyannamələrində həm ölkə ərazisində alınmış mal iş xidmətlə bağlı, həm ithal edilmiş mala münasibətdə gəlirdən birbaşa çıxılmayan kapital xarakterli xərclər sətri əlavə edilmişdir ki, əgər vergi ödəyicisi həmin sətirdə kapital xarakterli xərclərə ödənilmiş məbləğlərə görə əvəzləşdirilmiş əlavə dəyər vergisi məbləğlərini qeyd etdiyi halda, təbii ki, bu fərqlə bağlı vergi ödəyicilərinə uyğunsuzluq məktubları və ya da hər hansı bir kapital kameral yoxlamalar aparılmayacaqdır və eyni zamanda qeyd edeyim ki, ilin sonunda, yəni dekabr ayında artıq verilmiş əlavə dəyər vergisi bəyannaməsinin müqayisə eləyəcək il ərzində təqdim edilmiş mənfəət və gəlir vergisi bəyannaməsinin əlavə birində kapital xarakterli xərclərin daxil olmuş rəqəmlərinə müqayisə olunacaqdır. Digər dəyişiklik bu əlavə dəyər vergisi bəyannaməsinə yanaşı sadələşmiş vergi bəyannaməsində də dəyişiklik edilmişdir. Yəni əlavə dəyər vergisi bəyannaməsinin kassa metodu prinsipi bir növ sadələşmiş vergiyə oxşuyur. Vergitmə baxımından oxşuyur, nə məxumundan. Yəni, sadələşmiş vergidə biz malın təqdim edilməsi deyil, eyni zamanda vəsaitin daxil olması, yəni hasilatdan vergi məbləği hesablayırdıqsa, burada sadələşmiş vergi bəyannaməsində debitor borclarının hərəkəti barədə əlavə sətirlər əlavə edilir. Yəni, vergi ödəyicisi birinci dövr ərzində dövriyyəsi var, vəsaiti daxil olmayıb, istər nəqd, istər nəqd. Daxil olmadığından kameral hesablamaların aparılmaması üçün debitor borclarda daxil olmayan vəsaitə qeyd edəcək və belə qeyd elədiyi halda onlara kameral hesablamalar aparılmayacaqdır. Digər bir dəyişiklik mənfəət və gəlir vergisi bəyannaməsində, yəni 102 və 106-cı maddələrdə sosial xarakterli güzəşt və azalmalar əlavə olunduğu üçün mənfəət və gəlirin güzəşt və azalmaların əks olunduğu əlavələrə həmin sətirlərdə əməliyyatların qeyd edilməsi üçün sətirlər əlavə edilmişdir. Və yaxud da 102-ci maddəyə əsasən vergi ödəyicisi güzəşt və azalmaların əlavə edilməsi və gəlir vergisi bəyannaməsində bildiyimiz kimi fiziki şəxslər həm sahibkarlıq, həm də qeyri-sahibkarlığından əldə etdiyi gəlirləri bəyənilirlər və 101.2 və 101.3-cü maddələrə əsasən həmin gəlirləri fərqli dərəcələrlə, yəni 14 və 20% dərəcələrlə vergi hesablanır. Yekundə hesablanmış vergi məbləğinin hansı hissəsinin 14%-dən, hansı hissəsinin 20%-dən hesablandığını müəyyən etməli sətini çəkilir. Məhz bu məqsədlə gəlir vergisi bəyannaməsinin gəlirlər və xərclər bölməsi iki sütuna ayrılmışdır. Yəni sahibkarlıq və qeyri-sahibkarlıq sütunlarına bölünmüş və yekundə hesablanmış vergi məbləğinin hansı hissəsinin 14 və 20% dərəcəsində hesablandığı müəyyən olunacaqdır. Vergi məcəlləsinə edilmiş dəyişikliklərlə bağlı həm ümumi gəlirlər bölməsində əlavə edilib ki, binat ikinci fəaliyyətlə məşğul olan şəxslərin dövlətə ayrılan hissəsi oradan əldə etdiyi gəlirlər və götürülən gəlirə aid deyil. 108-ci maddədə həmin gəlirlərin əldə edilməsindən bağlı xərclər birbaşa gəlirdən çıxılan xərclərə aid edilmişdir. Bu kimi dəyişikliklərin əks etdirilməsi üçün gəlir və mənfəət vergisi bəyannaməsində binat ikinci fəaliyyətlə məşğul olan şəxslərin dövlətə ayrılan hissədən əldə etdiyi gəlirlər ümumi gəlirdən çıxılmalara və bu gəlirlərin əldə edilməsindən bağlı çəkilmiş xərclər ümumi xərclər bölməsində əks olunmuşdur. Digər dəyişikliyi icbari tibbi sığorta haqqında qanuna edilmiş dəyişikliklə bağlıdır ki, həmin qanuna edilmiş dəyişikliyə əsasən yanacaq məhsullarının idxalı və istehsalı, eyni zamanda aksizli malların idxalı və istehsalı məşğul olan şəxslər təqdim edəcəyi yol vergisi və aksiz vergisi bəyannamələrində göstərdiyi böyütmə obyektinə icbari tibbi sığorta haqları hesablanmalıdır. Yol vergisi aprelin 1-dən aksizli malların idxalı və istehsalı məşğul olan şəxslər yanvarın 1-dən icbari tibbi sığorta haqqını hesablayacaq. Məhz bu hesablamaların aparılması və inzibatçılığın sadələşdirilməsi, eyni zamanda vergi dərəcələrinin vaxtına qənaət edilməsi məqsədilə bəyannamələrdə müvafiq olaraq sətir və sütunlar əlavə edilmişdir. Hələ ki, bu qədər bəyannamələrlə bağlı dediyim məlumatlar. Əgər bəyannamədə edilmiş hər hansı bir dəyişiklik olmuş, dəyişikliklə bağlı suallarınız olduğu halda suallar cavablayıb davranacağım. Təşəkkür edirəm Elmir bəy. Hər üç natiqimizə minnətdarlığımızı bildiririk və növbəti olaraq sahibkarlıq subyektlərindən gələcək sualları cavablandırmağa çalışacağıq. Və biz mən diqqət çatdırmaq istəyirəm bütün sahibkarlara, həm birbaşa qoşulan, həm də ki, bizim regionlarımızda dəvət olunmuş KOB dostlarımızın ofislərinə dəvət olunmuş sahibkarlıq subyektlərindən xahiş etmək istəyirəm ki, reqlamentə uyğun olaraq deməli 2 dəqiqə ərzində suallarını çox qısa olaraq çatdırsınlar, özlərini təqdim eləsinlər, fəaliyyət istiqamətində desinlər və suallarını çatdırsınlar və bizim dəvət etdiyimiz vergi deməli əməkdaşları da bu suallara cavab verməyə çalışacaq bir yerdə. İlkin olaraq bildiyimiz kimi biz artıq 21 bəyəxməlində qeyd etdiyi kimi 21 KOB dostumuz fəaliyyət göstərir və
regionlarda dediyim kimi sahibkarlıq subyektlərini dəvət etdiyi sahibkarlardan başlayaq. Birinci Bakıdan başlayaq. Bizim inzibati deməli inzibati binamıza, yəni Bakı şəhərində fəaliyyət göstərən inzibati binamıza bağlanaq. Vüsal bəy, eşidirsiniz məni? Bəli. Zəhmət olmasa sual varsa ünvanlayın. Bəli, buyurun. Fərhad Nadirli, təhsil sahəsində bir onlayn platform üzərində çalışırıq hal-hazırda. Azərbaycan üçün bir yenilik olacaq. Bir sualım ondan ibarətdir ki, startup şəhadətnaməsi, onu necə alaq, hansı qurumdan o əldə olunur, hansı tələblər var, imtiyazlar və güzəştlər hansılardır? Bu suala... Əvəz mənim cavab edir, buyurun Əvəz mənim. Təşəkkür edirəm suala. İlk növbədə vergi sahəsinə aid hissəsi ilə bildirim ki, hörmətli vətəndaşımıza, startup şəhadətnaməsini əldə edən şəxsin, istər fiziki şəxs olun bu fəaliyyətə həyata keçirəndə, istərsə də hüquqi şəxs kimi gəlir və mənfəət vergisinə tam azad olma tətbiq olunur 3 il müddətində. O ki, qaldı bunun həmin şəhadətnamənin hansı formada əldə olunması, hələ ki, onun meyarları, qaydaları tam təsdiq olunub qüvvəyə minmədiyinə görə bu barədə ətraflı məlumat verə bilməyəcək. Sadəcə olaraq həmin meyarlar Nazirlər Kabinetinin müvafiq qərarı ilə təsdiq edildikdən sonra bu barədə həm vergi orqanlarından, eyni zamanda kod evlərindən ətraflı məlumat əldə edə biləcəksiniz. Təşəkkür edirəm. Təşəkkür edirəm. Növbəti sual var, Vüsal bəy. Çünki sonra başqa regionlara sual verməyə çalışırlar. 20-dən çox regiona sual. Sual verən bu sahibkarlıq subyektləri bu kameraya yaxın əyləşsinlər. Kop dostların hamısından xahiş edirəm. Çünki o vaxt sərf olunur ona da, onların yerini dəyişməsinə də. Buyurun xanım. Salam. Qasımov və İradə. Mən demək istəyirəm ki, məsələn, xanım. Qasımov və İradə. Buyurun. Mənim sualım belədir ki, məsələn, lap elə bu yanvar ayından bizə bir bizim müştərilərimizin biri tərəfindən deməli verdiyi sifarişdən artıq, yəni səhv olaraq artıq ödəmə eləyibdir. İndi bildiyimiz qədər yanvar ayından hesabatlar bu kasa metodu ilə olduğuna görə sözümü yarım qoydum və o artıq o dediyi hissəni geri qaytarılmasını bizdən istəyibdir. Həm ƏDV tərəfindən, həm əsas məbləğ tərəfindən. Və biz də bunu qaytarmışıq. Məcburi qaytarmalıyıq. İni, yəni ki, yanvar ayında bankdan alınmış həmin məlumata görə görünəcək, məsələn, tutaq ki, məsələn, 6000 o bizdə ödəyib, amma mən 3000-i qaytarmışam. Mən o 6000-ə görə hesabat verməməliyəm. 3000-ə, yəni yerdə qalan 3000-ə görə hesabat verməliyəm. Bu cür hesabat verdikdə mənə uyğunsuzluq veriləcəkmi və bilmək istəyirdim ki, bank həmən fərqi də vergiyə bildirəcək ya yox? Əvəzən, buyurun. Təşəkkür edirəm sualınıza görə. Sözsüz ki, artıq səhvən daxil olmuş məbləğə görə əlavə dəyər vergisi üzrə ödəniş yarana bilməz. Üstəlik də ki, həmin vəsait tərəfinizdən də qeyd olundu ki, qarşı tərəfin hesabına qaytarılmışdır. Həm depozit hesabına, eyni zamanda bank hesabına. Əgər bununla bağlı hər hansı uyğunsuzluq yaranarsa, buna elə bu formada cavab verərsə. Çünki bankların bizə ötürdüyü məlumatlarda bank hesabları barədə məlumat olacaq. O məlumatlarda həm daxil olmuş vəsait, eyni zamanda məxaric olmuş vəsaitlər görünür. Əgər yenə də hər hansısa bir uyğunsuzluq yaranarsa baza ilə, o halda xırda bir izahat verməklə bunu belə deyək, bu problemi həll etmək olar. Yəni, orada heç bir hesablamadan söhbət getmir və əlavə öhdəlik də yaranmayacaqdır. Ən azından qayməni də biz görürük ki, misal üçün siz qeyd elədiniz ki, 3000 manat səviyyəsində verir. Bu elektron qayma fakturada da əks olunur. Depozitə daxil olan məbləğdə də eyni zamanda səhv ödəniş də artıq məbləğdə geri qaytarılırsa, yəni bu uyğunluq çərçivəsində həmin məsələ öz həllini tapacaqdır. Narahatçılığa əsas yoxdur. Amma öncədən ödəniş olmuşdur. Onu da nəzərə alardıq. Ödəniş nə vaxt olub sizə? Yanvar ayında yoxsa yanvar ayında olub, amma sifarişi yenə getirməmişdə öncədən ödənişdir. Yəni ki, müqavilə əsasında avans ödənişdən, yəni ki, avans sizə başa düşdüm mən səs. Bəli. Yəni onu qaytarmışsa uyğunsuzluğa sadəcə olaraq bir cavab verəcəksiniz və kifayət edəcək. Məktubla cavab verəcəyəm. Bəli.
Siz sağ olun. Sağ olun. Teşekkür ederim. Başka sualımız var mı Suha Bey? Ben. Salam. Rəsulov Elnur. Demək ki, bu vergi məcəlləsində 164.1.34 maddəsində olan dəyişikliklə bağlı sualım var. Orada qeyd olunub ki, demək, müvafiq icra hakimiyyəti orqanının təsdiq etdiyi siyahı əsasında suvarma sistemləri və kənd təsərrüfatı avadanlıqlarının ehtiyat hissələri də ƏDV-dən azad olunur. İdxalı, satışı və istehsalı ƏDV-dən azad olunur. Mən bilmək istərdim ki, bu siyahını yəni, hansı orqan təqdim etməlidir? Bildiyim qədərilə 2019-cu il avqust ayında Cənab Prezidentin tapşırığı ilə 3 ay ərzində bu siyahı təsdiq olunmalıydı. Sadəcə olaraq mən heç bir yerdən onu əldə edə bilmirəm o siyahını. Bunu hardan ala bilərik, hardan götürə bilərik bu siyahını? Və çünki biz idxal edən zaman gömrük orqanlarına bizim təqdim etməyə heç bir sənədimiz olmur ki, onları ƏDV-dən azad edə bilək. Rəhmət olmasa buna. Təşəkkür edirəm sualınıza görə. Tam haqlı sualdır. Həmin maddənin tələbindən irəli gələrək həmin texnikaların və ehtiyac hissələrinin siyahısı müəyyənləşdirilib, dövlət orqanları ilə razılaşdırılıb və hal-hazırda təsdiq edilmə mərhələsindədir. Nazirlər Kabineti müvafiq qərarda təsdiq edildikdən sonra həmin məlumatla bağlı vergilər Nazirliyin saytında, digər qanunvericilik sizinlə bağlı saytlarda, eyni zamanda Nazirlər Kabinetinin rəsmi saytında tanış ola biləcəksiniz. Hələ ki, həmin siyahı təsdiq olunmayıb, ancaq təsdiq olunma mərhələsindədir. Gözlənilir ki, qısa müddət ərzində təsdiq olunacaqdır. Təsdiq olunduqdan sonra artıq o siyahıda konkret olaraq ehtiyac hissələrinin, avadanlıqların, hansı ki, bilavasitə kənd təsərrüfatı tipi suvarma texnikası ilə bağlıdır, dəqiq adları və mal nomenklaturu göstəriləcəkdir. Başqa bir sualım da var onda. Demək, artıq bu yanvar ayının birindən qanunvericilikdə tətbiq olunub ki, bu ƏDV-dən azaddır. Biz ödədiyimiz ƏDV-ləri geri qaytarma şansımız olacaqmı? Əlbəttə ki, əgər bu həmin siyahıya düşən bir mal ithal olunub və onun əlavə dəyər vergisindən azad olması nəzərdə tutulubsa, bu zaman artıq ödənilmiş əlavə dəyər vergisinin qaytarılması ərizə əsasında həyata keçirilir. Gömrük orqanlarına ödənmişsinizsə, həmin ərizələri vergi məcəlləsinin 179-cu maddəsi, eyni zamanda Nazirlər Kabinetinin 48 nömrəli qərarı var. Artıq ödəmələrin qaytarılması qaydalarını tənzimləyir. Gömrük orqanlarına ərizə verməklə ödənilmiş vəsaiti geri əldə edə bilərsiniz. Bir sualım da var. Demək, bir iki gün öncə biz kənd təsərrüfat avadanlığı idxal elədik ölkəyə və bu idxal zamanı gömrükdə bildirildi ki, bu ƏDV-yə düşür. Bu sırf kənd təsərrüfatında, yəni torpağın, iri daşların torpaqda narınlaşdırılması üçün istifadə olunan bir aqreqatdır. Bir 1 metr 20 santi enində bir şeydir. Bunu bildirdilər ki, bunu siz aparıb yol çəkilişində də istifadə edə bilərsiniz. Amma yəni heç yerə buna uyğun gəlməyən bir şeydir ki, bu yol çəkilişində istifadə olunsun. Yəni 1 metr 20 santlıq aqreqatdır. Bunu necə eləyə bilərik? Bu hara müraciət eləyək ki, bu çünki bu ekspertiziyaya da müraciət elədik. Onlar da bildirdi ki, bu mümkün olan bir şey deyil. Bunu siz aparıb sənayedə də istifadə edə bilərsiniz. Nə dərəcədə doğrudur? Təşəkkür edirəm sualınıza görə. Bir də axırda izahat verim ki, idxal-ixrac prosesləri zamanı ƏDV-nin tutulması gömrük orqanlarının səlahiyyəti olduğu üçün, əgər həmin mala, yəni ƏDV-yə cəlb olunan mal olduğu göstərilir və siz də iddia edirsinizsə ki, ƏDV-də əslində o yalnız kənd təsərrüfatı məqsədləri üçün istifadə oluna bilər. Bu zaman elə gömrük orqanına müraciət edin ki, onlara hansı bir sənədi təqdim edə bilərsiniz ki, onlar da bu avadanlığın doğrudan da yalnız kənd təsərrüfatı məqsədləri üçün idxal edildiyini müəyyənləşdirmiş olsun. Yəni idxal-ixrac sahələrində həmin nəzarət gömrük orqanlarında olduğuna görə dövlət vergi orqanları bu sahədə hər hansısa bir izahat verə bilmir. Ən yaxşısı olar ki, elə gömrük orqanına müraciət etməklə hansı bir zəruri sənədin tələb olunması ilə bağlı məlumat əldə edəsiniz. Sağ ol, başqa sualımız var bizim? Hələ ki, yoxdur Nicat müəllim. Yəni, sual indi bitdi, yəni. Növbəti kub dostuna keçə bilərsiniz. Təşəkkür edirəm. Bir şey də çatdırmaq istəyirəm. Şimdi bu proqram vasitəsilə bizə suallar daxil olur. Və suallardan birini mən səsləndirmək istəyirəm.
Dalga 94 MMZ-nin bir sualı var. Sual deyir ki, deməli, istehsalat üçün rəsmi hüquqda olmayan şəxslərdən alınmış mallara görə yazılmış alış haqları necə elektronlaşdırılmalıdır? Təşəkkür edirəm suallarına görə. Bilirsiniz ki, o alış haqları əvvəl kağız daşıyıcı formasında yalnız tərtib olunurdu. Maliyyə Nazirliyi tərəfindən təsdiq olunmuş formada və lisenziyalı mətbələrdən sifariş edilməklə əldə olunurdu. Bu ildən həmin alış haqları elektronlaşdırıldı. Vergilər Nazirliyinin elektron informasiya sistemindən istifadə etməklə necə ki, e-qaymanı tərtib edirsiniz, orada ayrıca bir bölmə nəzərdə tutulub elektron alış haqqı. Daxil olursunuz həmin elektron alış haqqı bölməsinə, onu səhifədə yaradırsınız və göstəricilərini daxil edirsiniz. Satıcının daha doğrusu çotda olmayan vətəndaşdan alınan mala görə satıcının şəxsiyyət vəsiqəsinin seriya nömrəsi, fini, alınmış malın adı, vahidi, vahidinin dəyəri və həmin elektron alış haqqı tərtib olunur. Elektron alış haqqı tərtib olunduqdan sonra isə onu əgər kağız daşıyıcıda tərtib edib sonra elektronlaşdırmamısınızsa, yəni ilk növbədə elektron tərtib etmişsə, o zaman həmin elektron formanı çap edib satıcıya imzalamaqla kifayətlənə bilərsiniz. Yox, birinci alış haqqını kağızda tərtib edib, sonra 5 gün ərzində elektronlaşdırmışsınızsa, o zaman proses adi qaydada icra olunur. Yəni ilk növbədə kağız formada ciddi blank olmadan sadəcə olaraq onu öz kompüter vasitələrinizlə nümunəvi formada çap edirsiniz, kağız formada tərtib edirsiniz, satıcı və alıcı sahibkar onu imzalayır. Sonra onun əsasında sahibkar özü asan imzasından istifadə etməklə elektron alış haqqını tərtib edir. Yəni proses sadədir. Təşəkkür edirəm cavab verdiyiniz üçün. Əlavə sual vermək olar mı? Buyurun, buyurun, özünüz təqdim edin zəhmət olmasa. Ağay Vali. Deməli, o sualı biz vermişdik, çox sağ ol. Gəlir, siz iki ikinci bir sualımız. Gəlir ona görə. 2020-ci tarixinə yaranmış debitorlara görə əlavə dəyər vergisinin ödənilməsi necə aparılacaq, hesablanması necə aparılacaq? Buyurun, mənim. Zəhmət olmaz, sual təkrar edeyim bir də. Səsiniz yayılır ona görə. Deməli, 1 yanvar 2020-ci il tarixində debitor borclarımız var. İndi onların hesabatını istəyirdi. Həmin debitor borclara görə biz əlavə dəyər vergisi ödəmişik. Bunlar necə aparılacaq? Yuxarı qaldı. İşləyir, işləyir. Aydındır. Təşəkkür edirəm suala görə. Aydındır, təşəkkür edirəm suala görə. 1 yanvar 2020-ci tarixədək yaranmış olan debitor borcları, hansı ki faktura verilib və yaxud da mal iş xidmət təqdim edilib və 30 günlük müddət prinsipinə əsasən əlavə dəyər vergisi məbləği hesablanmış, vəsaitə daxil olmayan debitor borcları 1 yanvar 2020-ci tarixdən sonra vəsait daxil olduğu halda təbii ki, əlavə vergi öhdəliyi yaratmayacaqdır. Məhz bu məqsədlə məlumat forması tərtib edilmiş və vergi ödəyicilərinə göndərilmişdir ki, həmin məlumat formasında vergi ödəyicilər debitor borcları, kreditor borcları və avanslar barədə məlumatları qeyd eləsinlər. Eyni zamanda uçotun düzgün aparılması baxımından 2020-ci yanvar ayı ərzində təqdim edilmiş bəyannamələrdə bir yaxud qeyd elədiyim kimi debitor borclarının hərəkəti barədə hissədə qeyd olunmuş ki, 1 yanvar 2020-ci tarixində yaranmış debitor borcların istər 18%, istər 0%, istər azad olan əməliyyatlarla bağlı məlumatları qeyd eləsinlər. Bu o deməkdir ki, həmin debitor borcların vəsaiti daxil olduqda əlavə vergi məbləği hesablanmayacaqdır və vergi ödəyicisi bəyannaməsini təqdim edən zaman debitor borcları hərəkəti barədə hissədə həmin 1 yanvar 2020-ci il tarixində yaranmış debitor borcları daxil olduğu zaman daxil olma üstündə deyil, sadəcə debitor borclarda hesabat dövrü ərzində 1 yanvar 2020-ci il tarixində yaranmış debitor borcların silgisini göstərəcək. Amma daxil olma bölməsində məbləğ qeyd eləməyəcək və bununla bağlı da vergi öhdəliyi yaranmayacaq. Təşəkkür edirəm. Aydındır. Çox sağ olun. Təşəkkür edirəm. Sağ olun. Növbəti olaraq Xəzər rayonunda fəaliyyət göstərən nümayəndələrimizə bağlanaq. Samir, bizi eşidirsiniz? Samir, bizi eşidirsiniz? Bəli, Nicat müəllim. Eşidirəm sizi. Buyurun. Sual yoxdur Xəzər rayonu. Sual yoxdur Xəzər rayonunda, Nicat müəllim. Ha, aydındır. Sumqayıt şəhərində fəaliyyət göstərən KOB dostumuz. Sizə eşidirik, buyurun. Sual var, bir dəqiqə. Zəhmət olmasın.
Salam. Şahin Məmmədov, Qartal Tikinti firmasının direktoru, Sumqayıt Sahibkarlar Konfederasiyasının sədri. Birinci dəyişikliklər uyğun biz Sumqayıt sahibkarlar üçün uyğun olduğunu qeyd edirik. Sualımın isə məqli budur. Yəni, bayaq deyildi, bu debütar borçları haqqında məlumatı topladılar. Bunun sahibkar üçün iki tərəfi var. Yaxşı tərəfi və pis tərəfi. Pis tərəfi dedi ki, ƏDV-yə münasibətdə başa düşdük. Mənfəət vergisinə münasibətdə, yəni bu almadığı deyək ki, vəsait mənfəət vergisinə əlavə olunacaq, olmayacaq. Ümumiyyətlə, mənim təklifim budur ki, ƏDV-də olduğu kimi mənfəət bəyannaməsi də, yəni kassa metodu ilə bu gəliri aldınsa, bunu mənfəət ilə daxil edəsən, almadısa daxil edəsən. Sualım budur. İkinci məsələ, yəni bizim istədiyimiz, görmək istədiyimiz ki, dünyanın bir çox ölkələrində, o cümlədən Rusiyada ödənilməmiş borçlar üçün maliyyə sanksiyası vergi orqanı tətbiq edir. Və təəssüf ki, bizim Azərbaycanda aylarla, deməli illərlə qarşı tərəf pulunu ödəmir və buna qarşı da sahibkar ancaq məhkəmə yolu ilə məhkəmə yolu uzanır. Yəni, vergi orqanı tərəfindən inzibati tətbiq görülmür. Mən bilmək istəyirəm ki, ümumiyyətlə, vergi orqanının strategiyasında bu məlumat toplandı. Mən də vergi nazirliyinə şikayət imzalamışam. Hansılar ki, debitor borclarımızı ödəmir o şirkətdən. Bunlarla bağlı bir tədbir görülə bilərmi? Ən azından xəbərdarlıq verilə bilər. Təşəkkür edirəm, sağ olun. Buyurun. Şahin Məmin qeyd elədi ki, hazırda mövcud qanunvericilikdə var. Yəni, mənfəət vergisinin ödənilməsi olan şəxs öz seçimindən asılı olaraq həm kassa metodunu seçə bilər, həm də hesablama metodunu seçə bilər. Sözsüz ki, həmin o debitor borclar hesablama metodunu tətbiq edən vergi ödənilməsi seçibsə, bu zaman o təqdim etdiyi mala şəklində səbəbə artıq gəlir əldə etmək hüququnu yaranır. O gəlirin ona faktiki olaraq daxil olmaması, onun gəlirə tanınmaması anlamına gəlir. Hesablama metodunu tətbiq edən vergi ödəyicisi, bəli, təqdim etdiyi mal iş xidmət üzrə gəlir əldə etmək hüququ yarandığı gündən onu gəlirə tanımalıdır. Əgər ona hesablama metodu ilə çox aparmaq sərf etmirsə, öz seçimindən asılı olaraq kassa metodu da tətbiq edə bilər. Yəni, bu mövcud qanunvericilik də var. Burada ola bilsin, gələcəkdə sadələşdirilsin və yaxud da ki, müvafiq təkmilləşmələr aparılsın, həm hesablama metodunun, həm kassa metodunun tətbiqi dairəsində. Amma hal-hazırda mövcud qanunvericilikdə bu nəzərdə tutulur və vergi ödəyicisi öz seçimində sərbəstdir. İkinci məsələyə gəldikdə isə hansısa bir vergi ödəyicisinin digər vergi ödəyicisinin təqdim etdiyi mala görə yaranan debitor borcları vergi orqanı tərəfindən hər hansı inzibati tədbirlərin görülməsi bu tədbirlər qanunvericilikdə nəzərdə tutulmur. Buna yalnız qanunvericilikdə dəyişiklik edilməklə baxıla bilər. İkincisi də ki, bu məsələ açığı mülki münasibət qaydasında olan məsələlərdir və ona görə bu məsələlərdə adətən məhkəmələrə müraciət edirlər və məhkəmə qərarlarının da icrası bütün hər kəs üçün məcburidir. Əgər ortada məhkəmə qərarı varsa, bunun ən rahat üslu icra məmurları vasitəsilə həmin borcun təmin edilməsi yoludur. Vergi orqanının iki mülki subyekt arasında olan borc münasibətinə hər hansı kənar müdaxiləsi nəzərdə tutulmur. Təşəkkür edirəm sualınıza görə. Təşəkkür edirəm. Bunun başa düşdük qanun, amma biz təklifimiz olaraq, dediyim kimi, Rusiyada, Türkiyədə və digər ölkələrdə olduğu kimi xahiş edirəm, gələcəkdə də bu qanunvericilikdə dəyişikliyə baxılsın. İkinci sualda icazə verin, onu da səsləndirim. Məsələ burasındadır ki, bu kameral məktublarının çox sayda araşdırılmadan gəlməsi ilə bağlı iradımı bildirirəm. Məsələn, deyək ki, biz bir yaxınlarda Gümrük Komitəsinin sədri ilə də görüşdük. Əsas gələn kameral məktubu, yəni əsaslı olmayan budur ki, göstərdirlər ki, məsələn, bu gömrük bəyannaməsi sistemdə yoxdur. Ancaq vergi Gömrük Komitəsinin sədrinin bildiyinə görə, ayaq bütün gömrük bəyannamələri vergi orqanına onlayn olaraq götürülür. Yəni biz başa düşmürük burada hansı qurum düz deyir, hansı qurum düz demir. İkinci bir sualımda, yəni belə uyğunsuzluq bir nümunə deyim. Tutaq ki, 30 nəfər sənin işin var, 33 nəfər işin var. Bunun iki analıq vəziyyətindədir. Göstərirsən ki, 32 nəfər işi siyahatdır, amma 30 nəfərə əmək haqqı verirsən. Hər ay bizə eyni məvzunda kameral məktub gəlir ki, məsələn, sizin işi 32 nəfərdir, niyə 30 nəfər bəyan edirsən? Bu suallarına bağlı, yəni bu əsasız kameral məktublarının gəlməsini
azaltmaq olar mı? Bunu araşdırmaq mümkündür mü? Buyurun. Sual aydın. Təşəkkür edirəm sualınıza görə. Vergi ödəyicilərinə yük gömrük bəyannamələrlə bağlı göndərilmiş uyğunsuzluq məktubundan bildirim ki, bəzən vergi ödəyicilərinin yük gömrük bəyannaməsində qeyd edilmişdir. Növbəti ayın ilk günü olur, ayın biri və yaxud da ikisi. Vergi ödəyiciləri həmin hesabat dövründən əvvəlki hesabat dövrünə yük gömrük bəyannamələrini qeyd etməklə əvvəlləşdirmələr aparılır. Məhz bu baxımdan vergi ödəyicilərinə uyğunsuzluq göndərir ki, sizin yük gömrük bəyannaməsində malın idxalı tarixi və yaxud əlavə dəyər vergisi məbləğinin ödənmə tarixi növbəti hesabat dövrünün ayın birinə təsadüf etdiyindən növbəti hesabat dövründə həmin yük gömrük bəyannamələrini qeyd etməklə əvvəlləşdirmələr apara bilərsiniz. Bu birinci sualla bağlıdır. İkinci sualla bağlı mənim qeyd elədi ki, göndərilmiş uyğunsuzluq məktublarında bir dənə o məsələyə aydınlıq gətirə zəhmət olmasa, ikinci sualı. İkinci sual belə deyim, mənim zəhmət olmasa. Kirar edirəm. Məsələn, işçi sayı sistemdə 50 nəfərdirsə, 53 nəfərdirsə, bu neçə analıq marjindədir? Aydın, aydın. Bu həqiqə edilədiyim kimi, istər əlavə dəyər vergisi bəyannaməsində, istər sadələşmiş vergi bəyannaməsində muzlu bölmələr ləğv edilmiş və vergi məcəlləsinə edilmiş dəyişikliklə görə vergi ödəyiciləri, yəni ədəbi və sadələşmiş vergi ödəyiciləri növbədə olan qanunvericiliyə görə hər növbəti ilin yanvar ayının 31-nə qədər illik muzlu ödəmə mənbəyinə vergi bəyannaməsini verdilər və bu maddənin ləğv edilməsi eyni zamanda 1 yanvar 2020-ci il tarixdən həm muzlu işlə əlaqədar ödəmə mənbəyinə tutulan vergi məcburi dövlət sosial sığorta, işçi sığorta və icbari tibbi sığorta haqları üzrə vahid bəyannamənin qüvvəyə minməsində eyni zamanda burada uyğunsuzların təkmilləşdirilməsi olmuşdur və həmin uyğunsuzlar ləğv edilmişdir. Məncə bu da artıq problemi həll etmiş olacaq. Təşəkkür edirəm. Təşəkkür edirəm mən sualın üçün. Sumqayıtdan başqa sualımız var bizim? Xeyr, xeyr, yox. Növbəti olaraq masallı... Sualımız var idi. Nizət müəllim, masaldan sual var. Buyurun, buyurun. Tanışın. Mikrofonu da tam ilə görüşürüz. Buyurun, eşitdiniz sizi. Salam aleyküm. Salam. Sizin sualınız ondan ibarətdir ki... Özü təqdim edin. Həsənov Abdullah, Məhəmməd Ərov. Buyurun. Talib Çetesi Məsuliyyət Cəmiyyətinin Qalayətli nümayəndəsiyəm. Mən burada mühasib. Bu idarə ilə aprel ayında tenderdə iştirak elədi. Biz bilinmir. Bir abim oldu. Masalara şəhər təzimatları dəfəsində. Gördüyünüz və oktyabrda Ənayda ədəbiyyə ilə işlədiyimizə görə 120-də yuxarı tutmuşdur. 24.392 manat da hər ay keçirilsiniz bir dövcüdə böyle bir işlədiyiniz var ödən. Sualınız anlaşılır, mən özür istəyirəm, sualınız anlaşılmır səs. Yəni, biraz mikrofonu yaxın tutun və yaxud da qulaqdan istifadə edin də, xahiş edirəm. Masallı kolluqdan xahiş edirəm, qulaqdan istifadə edəsində, çünki səs yadır, eşidilmir heç bir şey. Deməli, 2013-cü ildə tenderdə iştirak elədik, 167 min şəhər sovetinin işində iş gördük, 2 də oktyabrın birində təhvil verdik, 24.392 manatda ƏDV işlədiyimizə görə pulu da ödədik. Biri 2013-cü 1 oktyabrda 2013-də fəaliyyət dayandı. Fəaliyyət dayandı. Bir aydan sonra bizə yoxlama açdılar. Cəmi 6 ay işlədik. Biz getdik vergi idarəsinə ki, bu necə şeydir? Biz heç bir il işləmədik yoxlama. Bunu dedilər ki, lazımdır. O üçün əsasız 2802 manat vergi borcu yaratdılar. Oradan buradan. O borcu da yavaş-yavaş başladı ödəməyə. Deməli, 200 manat bir, 100 manat bir, 300 manat bir, sonra 1000 manat bir, 1000 manat. Sonra bir də dedilər ki, yox, sən 278 manat pul qalıb, çağırdılar, onu da ödədik. Artıq 75 manat ödəndi. İndi vergi işçiləri pul yığmaq üçün idarəyə də, 2017-ci ildə bu, əsaslı olaraq bu idarənin fəaliyyətini açırlar, sonra onu 3000 manat kameral yoxlama ilə borc yaradırlar. Sonra 2013-dən 2017-dən hər birdə 40 manat açot verim, hesabat verim deyərə cərimələr doldururlar ora mənim şəxsi hesabımda. Biz heç o obyekt bağlayandan sonra biz qoymuşuq da mən mühasibə baxmamışıq ona ki, da obyekt tarım. Və gedim mən getdim ora məktub yazdırıq, elektronlu yazırıq. Deyir hansısa idarə müdiri 6 saylı.
tapşırıq verdi ki, vergi pulu yığmaq lazımdır əlavə. Dedim, əlavə siz 2800 yazdıq, ödədik də. İndi bu haradan çıxdı axı, bu fəaliyyəti olmayan təşkilatdır. Nazirliyə müraciət elə. Biz nazirliyə müraciət elədik. Mən nazirliyə getdim, iştirak elədim. Cavan oğlandı, adı var bizdə, dəvət elədilər. Onlar da baxdılar ki, bu haradan gəldi çıxdı axı, bu təşkilat bağlanıb. Belə-belə... Elə bir yiyəsizlikdir də, işlədiyimi eləyirəm. Bağınız aydındır. Baxdı bana, dedilər, get. Xahiş eləyəm, dedilər, get, sənə məlumat verəcək. Heç bir məlumat yoxdur. Hal-hazırda biz bu məsələni Vergi Nazirinin Apellyasiya Şurasına yazmışıq. Ki, beləncə, ona görə də bu təşkilat qalıb kənarda, bu işləyə də bilər. Biz də yenə iştirak edə bilərik. Bunları, bu vergi təşkilatı nə istəyir? Pulu ödəmişik. Əlavə 2800 onu da ödədik. Bir də götürüb kameral yazırlar. Aydın, çünki vaxtımız da azdır, hamı da sual vermək istəyir. Əvəz mənim cavab vermək istəyir, buyur mənim. Təşəkkür edirəm müraciətinizə görə. Baxın, siz çox təşəkkür edirəm. Geniş izah elədiniz. 6 saylı ərazi vergilər idarəsində olmuşuz. Nazirlikdə şikayətinizə baxılıb və hazırda deyirsiniz ki, icraatınız vergi orqanı Apellyasiya Şurasındadır. Bəli. Bu dəqiqə mənim əlimdə də elektron baza yoxdur, müəyyənləşdirim ki, sizə hansı hesablama gedib. Siz də orada mənə tam detallı deyə bilməyəcəksiniz. Yəni, mən bir tərəfli qulaq hazıram. Apellyasiya Şurasındadırsa, orada 6 nəfər şura üzvü var və nazirin birinci müavini şuranın sədridir. Ona icrasını gündəliyinə salınır şuranın, orada 6 nəfər rəy verir və həmin məsələyə baxılıb qərar qəbul olunur. Ondan heç nə rahat olmayın. Əgər artıq iş apellyasiya şurasındadırsa, burada bir qərar qəbul olunacaq. Yəni işin mən sizə xahiş edirəm. Bu məsələ doğrudan qayda qanun əgər doğrudan da boyduyursa 3000 manat böyük puldur. Bir şeyimizi satıb ödəyə bilərik. Necə ki biz bu heç nədən, heç simvol bu təşkilat ancaq sizdədir. Sadəcə onu düşüb ora biz bunu silənməli, nazir silməlidir. Nazirliyi də ki, Zafar müəllim özü olaraq deyirdi, bizlə işləməliyik. Və bu fəaliyyəti dayandırmaq üçün deyir ki, bu vergi. Ona görə də bu təşkilat qalır. Nə tendir, nə işləyə bilir, işlər hamısı işdən çıxıb, yenə də işləyə bilərik. Ancaq bu məsələ, bilinçli dayanıb orada, özü hər ayda bizə şey, faiz gəlir, bizim faizə getməyə kəsimlər, məhkəmə müraciət edirlər. Bu nə tərcihdir, nə yiyəsizdir? Bu belə pul bizim dövlətə yəqin ki, lazım deyil. Mən bir də müəssisənin adını deyin, zəhmət olmasa. 3 saylı TTS, təmir tikinti sahəsi, məhdud məsulü. Buyurun, 64-20-688-171. Aydındır. Sizin bu məsələ ilə bağlı bizim vergi əməkdaşları da bu öz qeydlərini apardılar və eyni zamanda bizim masallı kod dostuna da xahiş eləyək orada qeydini aparsın və məsələ ilə bağlı özəm qeyd edək kimi aydınlıq gətiriləcək. Təşəkkür edirəm. Aydınlıq gətirsinlər. Doğrudan da borcluyuqsa biz onu ödəyək. Aydın bu borc doğrudur. Vergi işçilərdə bir iki borc yoxdur. Pul yığadı. Pul yığmaq belə olur. Təşkilat işləsə onlar yığmaq olar. 4 ildən sonra bu idarəyə borc yazırlar. Belə adi belə yiyəsizlik sayılır. Belə nəsə belə növbəti olaraq Lənkərana biz bağlanaq, Lənkəran nümayəndəliyimizə. Bəli, Nicat müəllim. Bir sahibkarın sualı var. Buyurun. Salam, Rüstəm Zaydan Ruhlan. 2018-ci ilin avqust ayında hesabımıza riskli vergi ödəyici, yəni qırmızı qoyduq. Amma heç bir... Bəs kamera yaxına oturun, müəllim. Bəs kamera yaxına oturun, zəhmət olmasa. Aha, buyurun, sualını verin. 2018 avqust ayından hesabımıza riskli vergi ödəyici qırmızı qoyduq və heç bir vergi problemimiz yoxdur. Hələ də bu məsələ ilə bağlı şikayət edilmişdir vergi nazirliyinə və bu məsələ həll olunur və biz işləyə bilmirik hesab üzərindən. Xahiş edirəm, kömək edərdiniz, bu məsələyə baxardınız. Aydındır. Əvəz mən, buyurun. Mən üzr istəyirəm, bu proseslər olur, riskli vergi ödəyiciləri ilə əməliyyat aparan vergi ödəyicilərinə bildirişlər göndərilir, oyunsuzluqlar göndərilir. Bunu biz araşdırmamız üçün xahiş edərdim, bölünüzü verərdiniz, bizə qeyd edərdiniz və hansı məhsənin adıdırsa onu da qeyd edərsiniz, biz özümüzə qeyd aparaq. Mən bir də müəssisənin adını deyin, zəhmət olmasa. Fərdi sahibkarı, fərdi sahibkarı, tikinti obyektidir. Mən böyünü burada topda qeyd eləsəm, sizə məlumat verərdim. Zəhmət olmasa bizim Lənkəran nümayəndəliyimizə verin, o aitora çatdırar, problem yoxdur.
Başqa sualınız var? Başqa sualınız var mənim orada yoxsa? Bəli, bəli, bir nəfər də sahibkar var. Buyurun, buyurun. Salam, Seymur Nəzərli, Lənkəndi Edi Supermarket. Lənkəndi Edi Supermarket. Aha, buyurun. Yeni nəsil kassa aparatları, onlarla bağlı sualım olacaqdır. Bu kassa aparatı hansı növ vergi ödəyiciləri yəni qoyulmalıdır? Yəni qoyulmadığı təqdirdə köhnə kassa aparatları ilə işlənildiyində hər hansı bir cərimə tətbiq oluna bilərmi? Onunla bağlı sualım olacaq. Əvəz mənim cavab verəcək. Səs gəlmir. Oldu. Eşidirsiniz məni? Bəli, bəli. Nəzarət kassa aparatlarının, yeni nəsil nəzarət kassa aparatının quraşdırılması qrafik üzrə həyata keçirilir və onun meyarları var. İlk öncə əlavə dəyər vergisinin ödəyicilərindən başlamaqla bunun mərhələli şəkildə 2021-2022-ci ilə qədər qurtarılması planlaşdırılır. O yeni nəsil nəzarət kassa aparatlarında təklif olunur həmin o texniki servislər tərəfindən. Üstəlik yeni nəsil nəzarət kassa aparatını quraşdıran sahibkarın da əlavə yəni quraşdırma xərclərinə, inzibati xərclərinə məruz qalmamaq üçün kassa aparatının quraşdırma təklifləri müəyyən şərtlər daxilində öz vergi öhdəliklərindən əvəzləşdirmək hüququna malikdir. Yeni nəsil nəzarət kassa aparatı artıq belə deyim, qrafik formasına təsdiq olunub və quraşdırılması məcburi olan obyektlərdə quraşdırılması məcburidir. Quraşdırılmamasına görə hər hansı qanunvericilikdə sanksiya nəzərdə tutulmur. Yalnız bu vergi ödəyicisinin vəzifəsidir və quraşdırıldığı halda belə deyək, bu ildən onsuz da pərakəndə ticarətlə məşğul olan şəxslərdə əhalini stimullaşdırmaq üçün yalnız yeni nəsil nəzarət kassa aparatından verilmiş çək əsasında həmin vətəndaşlara ƏDV-nin qaytarılması həyata keçiriləcək. Yəni bu növ bu bir növ sahibkarın özünə də xeyirdir ki, həmin nəzarət kassa aparatlarından istifadə etsin. Çünki o kassa aparatlarının çeki vətəndaşlara ödənilmiş ƏDV-nin qaytarılmasına imkan verəcəkdir. Buyurun, əlavə nəsə sual varsa bu mövzu ilə bağlı. Təşəkkür edirəm. Lənkəranda başqa sualımız yoxsa biz növbəti nümayəndələrimizə... Çox sağ olun, Nicat müəllim. Çox sağ olun. Təşəkkürlər. Quba nümayəndələrimizə bağlanaq. Bizi eşidirsiniz? Ondan bağlanırız. Salam. Asil, səsiniz gəlmir. Mən İbrahim İbrahimov. Bir sahibkar kimi istəyirdim, müəllim, sizə sual, təklifimi və sualımı bildirim ki, bu kassa aparatının, mən də sualım kassa aparatından bağlı idi. Kassa aparatını, belə deyək, qiyməti ödənişi necə olacaq? Yəni, onu hissə-hissə ödəyəcəyimi, yoxsa ki, birbaşa o 600 manat ödəməliyim. Onunla bağlı istəyir. Sualını verin. Nicat müəllim, eşitmirik biz sizi. Səs eşitilmir. İndi eşitilir, yəni yoxdur zəhmət olmasa. Sualınıza görə təşəkkür edirəm. O sual... Konkret olaraq, yəni vergi xidmətini tutan bir sual deyil. Nəyə görə? Çünki o yeni nəsil nəzarət kassa aparatlarını belə deyək, bir neçə şəxslər təklif edir, sahibkarlar və o kassa aparatlarının da qiymətləri onlar tərəfindən bazar şəraitinə uyğun olaraq müəyyənləşdirilir. Ona görə də həmin satıcılara müraciət etməklə onun dəyərinin hissə-hissə ödənilməsi ilə bağlı siz mülkü qaydada öz aranızda razılaşa bilərsiniz. Yəni, bu vergi orqanı kassa aparatının satıcısı olmadığına görə də onun dəyəri də biz ödənilmir. Yəni, bunu nəzərə alınmasını xərç edirəm. Təşəkkür edirəm. Başqa sualınız var, müəllim? Şimdi, sual verə bilərəm. Bir də ki, müəllim nəyi bildirmək istəyirdim? O, belə deyək, kassa aparatlarının qiyməti. Bu, hansı müddət ərzində mən həmən kassa aparatını dəyişməliyəm, belə deyək, köhnə aparatdan, təzə aparatdan? Yəni, nə qədər müddətim var ki, mən onun, belə deyək, öz köhnə kassa aparatının fəaliyyətini davam etdirəm?
zəhmət olmasa öz fəaliyyət xüsusiyyətinizi nəzərə almaqla, yəni əlavə dəyər vergi ödəyicisi olmağınız, fəaliyyət göstərdiyiniz ticarət obyektinin və yaxud iaşə obyektinin və yaxud xidmət obyektinin kateqoriyasını nəzərə almaqla Nazirlər Kabinetinin qərarı var, kassa aparatlarını quraşdırmaq üzrə. Həmin zəhmət olmasa tanış ola bilərsiniz ki, sizin fəaliyyət xüsusiyyətinizə uyğun olaraq təxmini hansı vaxta nəzərdə tutulur ki, sizin mərhələli şəkildə kassa aparatı ilə təmin olunasınız. Təşəkkür edirəm. Oldu. Sağ olun, çox sağ olun. Bir şey xahiş eləmək istəyirəm, fərdi qoşulan sahibkarlardan, vətəndaşlardan. Bu mikrofonu açmayın, çünki bu mani olursunuz. Amma belə deyək də, sual vermək istəyirsinizsə, orada əl işarəsi, onu sıxmaqla artıq sual burada vermək istəyiniz yaranacaq və biz sizə onu sizə şərait yaradacaq. Xahiş edirəm, o, çünki bu növbəti sual verən sahibkarın sualında bu kəsinti yaranır, ona görə anlaşılmazlıq yaranır. Xahiş edin, nəzərə alsanız bir-birimizə. Növbəti olub Qubada var, sual verən sahibkar. Qubada yoxdur. Növbəti Xaçmaz nümayəndəyimizə keçək. Bəlim, sual yoxdur. Xaçmazda sual yoxdur. Qustar. Sual var, bir də səbriniz əbun. Aha. İzzət müəllim, Cəllabat, sual vermək olar. Bir saniyə, Buyurun. Mənim, bir saniyə, siz gözləyin, siz bir dəfə sual vermişsiniz. Bundan sonra mən sizi yenə bağlayacağım, olar mı? Xaric, mikrofonu açın. Mən sual vermək olar. Rayon sakini. Usar rayon sakini, Şınqarov, Azər. Mən belə bir neçə sualım da var, iradım da var. Suallardan biri budur ki, bu vergi e-taxes kod sahibi. Ona girib oradan işləmək çox bir əliz işdir. Çünki dastayanla ilişir, qalır, açılmır, hansısa xətalar yaranır orada. Əlbil, serverlər yoxdur mu orada? Mən başım çıxmır da. Azərbaycanda mən bildiyimə görə 200 mindən biraz çox vergi ödəyicisi var. Əsasən də bu yaranır bu ayın axırlarında. Hamı bu hesabat vermək üçün girəndə. Siz bu işlə bağlı nəsə bir yenilik eləyirsiniz mi? Hansısı bir görürsünüz? Təşəkkür edirəm sualınız üçün. Həm kərgüzarlıq, həm də Aydın, sualınız aydın. Düzdür, orada ayın axırı xüsusilə hesabat dövrlərinə yaxın müəyyən yüklənmələr baş verə bilir. Bu, bizə də məlumdur. Onunla bağlı gələcəkdə nəzərdə tutulur. Təkmilləşmə, əlavə serverlərin quraşdırılması ki, işin fasiləsizliyi tam təmin olunsun. Bu, adətən çox hallarda yox, nadir hallarda və xüsusilə də hesabat dövrünün sonunda baş verir. Biz bilirsiniz ki, hesabat dövrünün sonuna az qalmış müddətə bir neçə yerdən və kütləvi şəkildə sistemə giriş baş verdiyinə görə, yəni texniki problem qaçınılmaz olur. Ona görə o problemin aradan qaldırılması ilə bağlı işlər nəzərdə tutulur. Problemi aradan qaldırılmaq məncə sadəcə serverlərin sayını artırmaqla düzəltmək olar. Çünki elə bir saytlar var ki, bir gündə, bir saatda milyonlarla İstifadəçi girir, amma heç ilişmir. Facebook tutaq, YouTube tutaq. İndi bu dövlət sahibidir, dövlət portalıdır. Məncə yerinə olardı ki, onun da serverlərin sayını artırılsın. İkinci sualım da var. İkinci sual odur ki, deməli, mən banka gedib büdcəsinə pul köçürəndə, tutaq ki, köçürdürəm ayın 28-i, 27-si. Da bu sistem tutaq ki, Xalq Bankını köçürdürəm. Bu Xalq Bankdan sonra gedir, oturur Kapital Banka. Kapital Bankdan gedir gəlir xəzəndarlığa. Sonra Qubadan, mən özüm Qusardayam, 3 nömrəli ərazidən gəlir, xəzəndarlıqdan bu çəkləri götürür, aparır ora, orada oturdurur. Bu proses çəkir hardası bir həftə. Ən azından bir 3 gün, 4 gün. Gələn aya keçir. Bu gələn ayın keçinə kimi artıq inkassa oturur. Sonra ona oturub, hətta bu şəxsi vərəqədə qeyd olunur ki, ödəniş tarixi 28, amma oturma tarixi ayın 3-ü, 4-ü. Bunu hələ bir-biraz təkmilləşdirib, təzləşdirib olmazmı ki, mən köçürdən kimi həmin günü otursun, ya da heç olmasa gələn günü otursun. Səhər köçürdürəm, gün ortadan sonra otursun. Gün ortadan sonra köçürdürəm, o birisi gün otursun. Uzanmasın da bu qədər. Uzananda inkasso qoyurlar, deyir ki, de oturmayıb sən bu. Şəxsi vərəqəni açıb baxıram, oturmayıb, yoxdur. Aydın müəllim. Sağ olun sualınıza görə. Sadəcə olaraq
Həmin ödənişin daha tez oturması tək vergi orqanı təkmilləşdirməsi də deyil. Çünki siz onu bank vasitəsilə ödəyirsiniz, sizin bankınız digər bankdır, onu xəzinədarlığa işləyən bank qeyd etdiyiniz digər bankdır və xəzinədarlıqdan həmin ödənişin emal olunması ən sonda gəlir vergi orqanına çatır və o qəbzlər əsasında şəxsi hesab vərəqəsində işlənir. Yəni, belə deyim ki, vergi orqanı tərəfindən o qəbz çatdıqdan sonra çox qısa müddətdə həmin ödənişlər şəxsi vərəqəyə işlənir. Əksinə, bu banklarda daha çox proses, ödəniş prosesləri ilə bağlı ola bilsin, gecikmə olur. Yəni, bunu eyni zamanda müzakirə eləmək olar, həm də banklarla, mərkəzi banklarla ödəniş sistemi və onlayn qaydada ödəsəz, mən hesab edirəm ki, bizdə onlayn kargüzarlıqda, onlayn ödəmədə nəzərdə tutulur. Onlayn ödəmədə isə daha tez oturma imkanına malikdir. Bəli, belə onlayn bankingdən də. Düzdürmü? Bəli, bəli. Onlayn kargüzarlıqda da onunla bağlı biz orada ikon qoymuşuq xüsusilə vergilərin onlayn ödənilməsi. Çox sağ olun. Bir sualım da var, axırıncı sualdır. Zəhmət olmasa bunu da səsləndirək. Deməli, yanvar ayının əmək haqqları ödəyərkən mən məcburi, yəni tip sığorta haqqından bu bölmə olacaqmı, olurmu, tuturamı bu pulu işçidən? Deməli, 250 manat deyilmi? Bu 250 manatda 10 manat mən bilən icbari tip sığortaya tutulurmu bu yanvar ayında? Təşəkkür edirəm bu suala görə. Bəyənnamədə həmin sətir və sütunları bəli dəyişikliklər görünür, amma icbari tibbi sığorta haqqında edilmiş dəyişikliyə görə muzlu işlə əlaqədə əldə edilən gəlirlərə icbari tibbi sığorta hesablanması aparılacaq aprel ayının birindən. Yəni birinci rüb təqdim edəcəyimiz vahid bəyənnamədə əldə edilmiş gəlirlərə görə icbari tibbi sığorta haqqı hesablama aparılmayacaq. Yalnız ikinci rübdən tətbiq olması verəcək. İkinci rüb. Təşəkkür edirəm. Son bir təklifim də var ki, bu muzla işləyənləri mən işə qəbul edəndə siz bilirsiniz ki, artıq qaydalar dəyişilib. Orada ən azından 3 saytda işləməliyəm. Birinci saytda struktur aç, yeni ştat yeri aç, sonra o biri sayta girib oradan vakansiyanı aç. Sonra işçini yönləndirməliyəm bu məşğulluq idarəsinə. Orada özünü qeydiyyata salıb, bura vakansiyanı atıb mən sonradan üzə onu qəbul edə bilərəm. Əvvəl çox rahat idi. Açırdım EGOVAS-dan elə bir dənə şəxsiyyət və çəkə ilə öz muzla işlərini qəbul edirdim. Bunu biraz, yəni ki, bundan sonra da belə uzun çəkəcəyimi, yoxsa bu təzə-təzə də bundan sonra elə bir rahat forması olacaqmı? Aydındır, sual aydındır. Bayaq qeyd elədiyim kimi, muzlu işlə əlaqədə ödəmə mənbəyinin tutulan vergi ilə bağlı həm vahid bəyannamənin yaradılması və bu vahid bəyannamədə mövcud olan uyğunluqların təkmilləşdirilməsi, eyni zamanda işçinin işi götürən tərəfindən, işi götürən vaxtı baş verəcəyi prosesləri həm texniki tərəfdən, həm bəyannamələrin verilməsi tərəfindən təkmilləşdirmə aparılmış və yanvar ayının sonuna, yəni artıq fevral ayının birindən istifadəsi mümkündür. Təkmilləşdirmə aparılmışdır orada. Təşəkkür edirəm. Təşəkkür edirəm. Mənim başqa sualımız var bizim orada, Qusar Kov dostum. Yoxdur. Bilməm, çox sağ ol. Mənim, mən biz sizə eşitdik, buyurun. Növbəti olaraq biz Siyazən Şabran Kov dostumuza keçir. Çünki mənim siz... Biz sizə eşitdik, buyurun. Sizdən Şabran Numan. Necəsiz müəllim? Bu artıqdı sizə. Necəsiz müəllim? Bizdə sual yoxdur. Halbuki. Yoxdursa növbəti olaraq axı. Cavad var. Sual vermək istəyirdi. Cavad, bir saniyə gözləyin, mən sizə geri dönəcəm. Bir saniyə gözləyin. Zəhmət olmasa. Şamaxın müəllimimiz var, sual. Sual yoxdur, sual yoxdur. Cavad bəy, eşidirsin sualınızı. Cavad bəy, bizim Əsiyəcən rayonundan da sualını götürürüm zəhmət olmasa. Hə, buyurun, buyurun. Deyin. Salam əleyküm, adım Cavad Musayevdir. Valideynim elə bir sahibkarlıq fəaliyyəti ilə məşğuldur. Bu, üzr istəyirəm, bizə dəqiqə. 218 6-cı maddə ilə əlaqədar bir dənə o maddənin sadələşmiş vergi ödəyicisi ola bilər. Yəni 30% keçməyərək. Bir dənə onunla bağlı izahat verə bilərsiniz. Buyurun mən. 218 6 maddəsində nəzərdə. Səsiniz açardınız da mikrofonu zəhmət olmasa. Açıldı. 218
aspekti de 6. maddede nəzərdə tutulur ki, açılmaq. Rüb ərzində təqdim etdiyi mal iş xidmət və yaxud da ki, əhaliyə göstərdiyi xidmət üzrə elektron qayma faktura ilə rəsmiləşdirilən əməliyyatı 30% keçmişsə, sadələşmiş ödəyici olmaq hüququ var. Yox, rüb ərzində deyək ki, həm əhaliyə satır malı və yaxud xidməti göstərir, eyni zamanda vergi ödəyicilərinə, bu zaman vergi ödəyicilərinə satdığı əməliyyatın, malların işlərinin xidmətlərinin dəyəri, ümumi gəlirinin 30%-ni keçirsə, yəni 30%-dən artıqdırsa, artıq növbəti rübün birinci gündən sadələşdirilmiş ödəyici olmaq hüququnu itirəcəkdir. Olacaq gəlir vergisinin ödəyicisi, amma burada da qorxulu bir şey yoxdur. Çünki gəlir vergisində də əhəmiyyətli güzəşt var həmin vergi ödəyicisinə. Dövriyyəsi, yəni 200 minə qədər olan şəxslərdə mikro sahibkar subyektləri kimi gəlirinin 75% vergidən azad edilir. Mənim üzr istəyirəm, burada mənim sırf anlamaq istədiyim sual hostel ilə bağlıdır. Yəni, otel yox, hostel ilə bağlı. Yəni, rayonda açılmış hosteldir. Onu bundan əvvəl başqa bir qeydiyyat kodu ilə qeyd eləmişlər, düzgün eləməmişlərdi. Amma bu axır rübdə bəyanmamı verəndə mən onu dəqiq hostel kodu ilə qeydiyyata saldırdım. Orada da mənə demişlər ki, yəni 2% ola bilməz də gəlir vergisinə düşürsünüz. Yəni, burada da mənim xidmət göstərdiyim sahə elektron qaymam yoxdur. Sadəcə xidmət göstərdiyim insanlar SOCAR-ın işçiləri olur və ya hansı Azərbaycan olsun və ya hansı dövlət qurumu olsun. Yəni bunlara, bunlar da vergi ödəyicisi, amma mənim elektron qayma verməyə hüququm yoxdur. Bundan necə bilərsən? Yox, əgər siz baxın, misal üçün adını çəkdiniz SOCAR, Azərsu, onların işçiləri gəlib sizin hosteldə gecəliyirsə və bunu sizə sifariş verirsə Azərsu, SOCAR, bu halda siz vergi ödəyicisinə xidmət göstərmiş olursunuz. İzah edə bilirəm fikrimi? Əslində siz buna SOCAR-a və Azərsu-ya elektron qayma faktura təqdim etməlisiniz ki, mən sizin işçilərə filan qədər, filan məbləğdə otel, hostel xidməti göstərdim. Biri var, baxın, Əvəz Quliyev gəlir, sizin hosteldə qalır, mən vətəndaşam da, gəlmişəm bir gecələməyə, mən verirəm. Biri də var, vergi ödəyirsiz sifariş verir ki, mənim işçim gələcək, yəni kooperativ qaydada. Bu halda biz maddədə onu qeyd edirik ki, əvvəl bu yox idi, bu ildən isə güzəşt olundu ki, heç olmasa 30%-li orada şərait yaradılsın. Yəni 30%-dən artıq yuxarı keçərsə bu zaman sadələşmiş ödəyici olmaq hüququnu itirəcəksiniz. Bizdə bir üzr istəyirəm, uzanır məsələ, yekunlaşdıram. Burada bugünkü gün elektro qayma istənilmir məndən. Sadəcə o MQ-17, Nazirlər Kabinetinin qərarına ayrılmış blank var. MQ-17. Bəli, mehmanxanalar üçün ciddi blank. Qəbz. Yəni ki, o qəbzi təqdim edəyəm. O qəbzi təqdim elədiyim vəziyyətdə də mən. Yəni, artıq gəlir vergisi verməliyəm, yoxsa necə? Yox, o qəbzi siz vətəndaşlara verirsiniz, orada gecələyən şəxslərə ki, o da oradan burada gecələdi. Yenə deyirəm, bəli. Sizə o sipariş gəlib, sizin vəsaitinizi kim ödəyir? Azərsu birbaşa sizə ödəyir vəsaiti? Vətəndaş ödəyir mənə. Yəni, Azərsu ya SOCAR-a bir öhdəçilik. Onlar sizə sifarişi onlar verir, yoxsa vətəndaş gəlir özü var. Ancaq sadəcə olaraq siz bilirsiniz ki, bu oranın işçisidir. Bəli, sadəcə olaraq biləm. Yəni, həm də sənəddə... Fiziki şəxsin hansısa bir vergi ödəyicisində çalışmağı, dövlət orqanında çalışmağı sizin göstərdiyiniz o xidmətin deyək ki, dəyişmir. Sizə əsas odur ki, yenə dediyim kimi, biri var sifarişçi, yəni orada gəlib gecələyən şəxs vətəndaş olaraq gəlir. Biri də var ki, siz kim gələcək, 10 nəfər gələcək, sizə qabaqçadan sifariş olunur ki, filan sayda işçilərim gələcək, siz də ona hesab kəsirsiniz ki, plan qədər eləyəcək və salam. Yəni, o 30% elektron qayma faktura rəsmiləşdirmə olan sifarişçisi, vergi ödəyicisi olduğu hallara şamil olunur. Məmmədov Ramil, sualımız nə ilə bağlıdır? Yeni komisyon müqavilə ilə bağlıdır. Səs eşidilir. Aha, komisyon müqavilə ilə bağlıdır. Deyə komisyon və komitet arasında müqavilə bağlanır və komitet komisyonçuya malı verir və o malı komisyonçu ixraz edir. Bu halda o yeni qaymə komisyonçuya malların təhvil verilməsi qayməsi yazılmalıdır yoxsa yox? Hansı halda ki, komisyonçu malı ixraz edir? Aydın sualınız. Burada komisyonçunun həmin malı ölkə daxilində satmasından və ixrac eləməsindən asılı olmayaraq, bəli, komitent öz mallarını komissiya qaydasında təhvil verərkən, əvvəl biz bunu malların təhvil qəbul haqqından tənzimləyirdik, o kağız daşıyıcı da yenə qalır, istifadə edə bilirsiniz. Amma mütləq qayda o malın ixrac olunmasından asılı olmayaraq, komisyonçuya elektron qayma faktura verilməlidir.
Bir de bir sual verim bununla bağlı. Biz orada elektron qaymayı yazanda orada ədəbi 0 dərəcə ilə yazırıq məbləği, yoxsa ədəbidən bizdə deyək ki, məhsul ədəbidən azad olunan. ƏDV-dən azad olman qeyd eləməliyik, yoxsa ƏDV sıfır dərəcə ilə? Çünki bu yekunda ixraz olur. Siz ora baxın, ümumiyyətlə komissiyonçu tərəfindən, komitənin tərəfindən komissiyonçuya mal verilərkən orada sətirdə göstərilir. Faktiki olaraq o verildiyinə görə o malın dəyəri orada qeyd olunur. Yəni bu iki şəxs arasında komissiyaya verilmək ƏDV plan əməliyyat deyil. Mən sadəcə komissiyaya verirəm. O pul vəsaitin daxil olduğu vaxt ƏDV plan əməliyyatının vaxtıdır. Ona görə o hissəni siz doldurmaya bilirsiniz. Siz daha çox daxil olun bizim sayta, orada o elektron bəyannamənin, daha doğrusu qaymənin forması açılıbdır. Orada biz onun tələbini qoymuşuq. Yəni komissiyaya veriləndə hansı xanalar aktivdir? Aydın, çox sağ olun, sağ olun. Sualınızı da cavablandırdığınız üçün. Növbəti olaraq imişli nümayəndəmizə bağlanaq. Evin biz seçdirik. Eşdirsinizmi? Bəli, bəli, buyurun. Sualınızı verin, zəhmət olmasa. Hazırlamışanda çəkərsən. Elvin, bir dənə üzr istəyirəm. Elvin, bir saniyə, siz orada səsiniz yayılır. Mən bu birbaşa qoşulan sahibkar sual verməsəydi bayaq. Bir saniyə onu bağlayaq, ondan sonra sizə qayıdıram geri. Mənim, biz seçdirik, buyurun. Bayaq yenidən, hə, buyurun, buyurun, eşdirik sizi. Cəllabatlı. Bəli, siz zəhmət olun. Qəhrəmanoviç. Birin bağlayın da mikrofonu, mənim. Yox. Ha, buyurun, sualınızı verin. Hə, dur, bu, sağlam batların... Adil, imişin denən saxlasan 5 dəqiqə. Adil, imişin denən saxlasan. Məlim, biz seçdirik, buyurun. Cəllabar. Bəli, bəli, buyurun. Salam, qardaş. Bəli, buyurun, salam. Dolara 94, Cəllabar. Bəli. Deməli, o, aprelin birindən o, EFO verir, onu cədim. Aprelin birinci ortaya olacağı işçilerden izbari sigorta biz tutmalı olacağı da biz bildiğimiz gibi o kasaya dahil olan puldan biz ədəvi ödəyirik 18%. Dolayısıyla yani bu hemen o 4%'e göre de biz ədəvi ödəməli olacağı da. Benim bir sualım var, bir de təklifim var. Bu sualıydı. Təklifim de odur ki, bizim əməkdaşlarımız siz toplayan sardasa bir təlimçi verici vericilər nazirliyinə sualınız anlaşılmadı. Sualınız çox xahiş edirəm. Bir də sualınızı verin. Tamam, cavabın birindən. Bəli. Gəlin birindən bizdən 4% sosial sığorta üçün izbar pul tutulacaq da. Düz deyir, əməkdaşlar və biz də kasiya daxil olan pula görə əlavə dəyər vericisi ödəyirik. Deməli, o 4%-in özünə görə də biz əlavə dəyər vericisi ödəyirik. Elədir mi? Bu üzr istəyən belə çox sağ olun sualınıza görə. Yəni, belə bənzətmə yox. Yəni, siz faktiki olaraq ƏDV ödəyicisi olduğunuza görə, bəli, satdığınız mala görə daxil olan pul vəsaitindən ƏDV ödəyirsiniz. Sonra özünüzdə olan pul vəsaiti, yəni icbari tibbi sığorta haqları sizin vətəndaşa öz işçinizə əmək haqqı hesablamalarınızdan hesablanır. Ona görə də o əmək haqqıdan tutulmaqla həyata keçirilir və özünüzün də hesablama hissəsi var. Bəli, satışdan daxil olan vəsaiti əlavə dəyər vergisi hesablayırsınız. Onraqdakı dövriyyə vəsaitindən də bəli, öz hissənizə düşən icbari sığortanı ödəyirsiniz, işçi hesablanmışdan da işçinin gəlirindən tutursunuz. Təşəkkür edirəm. İkinci təklifim ondan ibarətdir ki, bizim əməkdaşlarımız vergi hesablamaları, ödənişlərinin hesablamalarını aparanda müxtəlif səhvlərə yol verir, uyğunsuzluqlar olur. Ona görə təklif edirəm ki, bizim əməkdaşlardan ibarət bir təlim keçirilsin orada. Nümunə üçün hər hansı bir şirkətin məhsulunun daxil olunmasından tutmuş tabirci mənfət vericisinə qədər hesablamalar aparılsın və bizim əlimizdə bir şablon olsun ki, şablon əməliyyat olsun da, real əməliyyat. Ya Excel-dəmi, ya nədəsə, o bu şəkildə şablon əməliyyat olsun və biz o çərçivəni özümüzə rəhbər tutaq, şablon tutaq. Yəni, əvvəldən axıra qədər də bütün əməliyyatlar təkvini dinləndə artıq vergi əməkdaşlar təbii olaraq öz
qeydlərini apardılar və bununla bağlı indi artıq öz qeydlərini apardılar, məlumat verirlər. Mən növbəti olaraq Gəncə şəhərinə bağlanan zəhmət olmasa. Anar, bizi eşidirsiniz? Sual ver, mən sahibkarımız yaxınlaşır. Hə, buyurun, buyurun. Ələ şübürlər. Mikrofonu alınmaq. Buyurun, özür istəyirəm, bir sualınızı. Fiziki şəxs, Bəşirov Kemal var. Bəs buradan danışıyorum. Fiziki şəxs Bəşirov Kemal Əlioğlu 2019-cu ilin birinci rübü ərzində demək, elektron qaymə təqdim etmişdik. Lakin o məbləğ hesabımıza daxil olmadı. Bankdan hesabdan çıxarışla təqdim etdik vergi orqanlarına. Həmən elektron qayməni ləğv etmək mümkün olmadı. Bu barədə köməklik və yaxud bu barədə bir istiqamət verməyinizi istəyərdik. Zəhmət olmasa problemi biraz açıqlayardınız. Deməli, siz kiməsə mal satmışsınız, elektron qayma faktura vermişsiniz, amma pul vəsaiti daxil olmayıb. Düzgün başa düşdük? Bəli, biz əvvəlcədən elektron qayma təqdim etmişik mal satmaqdan ötürü ki, vəsait otursun, malları təhvil verək. O, pul oturmadığı üçün mal da satılmayıbdır. Lakin biz elektron qayma vermişik, təqdim etmişik. Hesaba pul oturmayıbdır, bizdən amma vergi tutulur o. O məbləğə görə. Mən üzr istəyirəm, siz əlavə dəyər verin, ödəyirsiniz, yoxsa sadələşmiş verin? Sadələşdirilmiş. Daxil olmayan pul vəsaitinə görə ümumiyyətlə sadələşmiş vergi hesablanmır. Sadələşmiş vergi hasilatdan hesablanır. Bununla bağlı razılaşaq. Yəni, bank çıxarış sənədini 12 sayda ərazi vergilər idarəsinə təqdim edin, müvafiq zat verin, nəzərə alınacaqdır bu. Bir də ki, elektron qayma fakturanı təqdim edən siz olduğunuza görə daxil olub asan imza vasitəsilə həmin elektron qayma fakturanı ləğv etmək hüququna maliksiniz. Yəni, ləğv edə bilərsiniz o elektron qayma fakturanı, əgər o əməliyyat baş tutmayıbsa. Anar bəy, başqa sual var Gəncədən? Bəli, bir nəfər də salmaq yaxınlaşıb. Buyurun. Sempa QSC Samir Eydarov. Sağ ol məlim, buyurun. 2014-cü ildə yeni bir istehsal şirkəti yaratdıq bu Sempa QSC. Plastik boruların istehsalı və fitinglərin istehsalı. 2018-in səyyar vergi yoxlaması açıldı. 3 illik, demək 2015, 2016, 2017-in fəaliyyətini yoxlayırdılar. 2018-in deməli axırına yaxın 12 sayıl vergi ərazisində audit departamentinə çağırdılar və dedilər ki, köhnə qayda ilə də dövrədən faiz verəcəksiniz. Nə qədər verəcəksiniz? Biz də deyirik ki, şirkət sırf ax mühasibatlıqla işləyib və bütün vergiləri ödəmişik. Ondan sonra ekspertiza göndərdilər. Ekspertizada gəlib deməli 6 aydan sonra rəy göndərdi bizə ki, böyük bir məbləğdə vergidən yayınmadı. Nə qədər dedi ki, bu sırf biz idxal xam malından çalışırıq, Azərbaycanda bu mal xam malı yoxdur, biz onu heç ardan alanmalıq fakturasız. Xeyri olmadı, böyük məbləğdə bir cərimə yazdılar bizə. Müraciət elədi apellyasiya şurasına. Apellyasiya şurası baxmadı bu məsələyə. Halbuki baxmalı idi, çünki rəqəmlər də böyüdü. Biz də sırf deyirdik ki, biz ağ mühasibatlıqla işləyirik. Biz verdik Komersiya Məhkəməsinə. Komersiya Məhkəməsi qətnamə çıxartdı ki, qərargah çıxartdı ki, hesablar açılsın. Göndərdilər 12 sayılı qərəzsinə. Orada bu prosesə bilmirdilər, nətər baxsınlar. Deyirdilər ki, bizdə ilk səfərdir belə ki, hesaba açmaq üçün məhkəmədən qərargah gəlib.
Bunlar verdiler, vergiden təzdən verdiler onu apellyasiya. İndi apellyasiya məhkəməsini gözləyir. Halbuki 2015-ci fəaliyyət, indi 2020-ci il. Hesablar bağlı, məhsə praktiki artıq son çalışanmır. Nə xammal ala bilirik, nə satışına məşğul ola bilərik. Bununla bağlı ikinə köməkli eləyə bilərsiniz. Təşəkkür edirəm sualınız üçün. Çox sağ olun müraciətinizə görə. Belə bir vəziyyətdir ki, indi bu artıq məhkəmədə olduğu iş olduğuna görə çox elə şərh vermək olmur. Amma apellyasiya şurasında işə baxılmanın sizə qaydasını deyim. Yəni, məhkəmədə olan işlər apellyasiya şurasında baxılmır və apellyasiya şurasında mütləq birinci instansiyada baxılmış və öz əlini tapmamış şikayətlərə, yəni ikinci növ şikayətlərə apellyasiya şurasında baxılır. Bununla bağlı, yenə deyirəm, məhkəmədə olduğuna iş görə və işin detalları ilə bağlı məlumatsız olduğuma görə bu barədə sizə həmin an məlumat verə bilməyəcəm. Amma siz zəhmət olmasa şirkətin adını və vönünü təkrarlayın, biz qeyd aparaq, əlavə məlumat verərik bu barədə. Ümumiyyətə. Təşəkkür edirəm. Başqa sual yoxdursa, Gəncədə biz bağlanıq, deməli, Füzuli rayonuna. Buyurun, biz sizə eşidirik, Hafiz. Füzuli sual yoxdur. Kürdəmir. Kürdəmirdə sualımız var bizim. Bəli. Kürdəmirdə. Zəhmət olmasa sualını versin sahibkar. Bu da sahibkarları maraqlandıran sualların böyük bir qismi cavablandırıldı. Ama bir sahibkar yazılı müraciət edib ki, yanacaq doldurma fəaliyyəti ilə məşğul olur. Onun depozit hesabında yığılan ədəbi təyinatı üzrə xərclənə bilmir, sərf eləyə bilmir. Bir xahiş edib bu məsələyə bir aydınlıq gətirsin bir yeməkdaşlərə. Yəni yanacaq alanda uzar bir... O sual verən sahibkar hal-hazırda oradadır, yoxsa? Xeyr. Bax, iş çıxı getdi o. Aydın, bununla bağlı. Bu məsələ elə bir məsələdir ki, bu araşdırma tələb edən məsələdir. Yəni, vergi ödəyicisinin depozit hesabında olan vəsaitin xərclənməsinə məhdudiyyət nəzərdə tutulmur. Bu yanacaq doldurma məntəqəsi fəaliyyətlə məşğul olan şəxs olsun, digər vergi ödəyicisi olsun. Yəni, öz mal iş xidmət alışı üzrə yaranan ədəbi üzrə öhdəliklərini depozit hesabından ödəmə hüququna malikdir. Əgər hansısa bir nəsə məhdudiyyət və yaxud da ki, hansısa bir nasazlıq mı deyək və yaxud da ki, başqa bir informasiyası varsa, müraciət eləsin zəhmət olmasa qeydiyyat orqanına, orada buna ətraflı məlumat verəcəklər həmin vergi ödəyicisinə. Oldu, təşəkkür. Aydındır. Deməli, Abşeron KOB dostumuza bağlanmaq zəhmət olmasa? Abşeronda, Nicat Mənim, sual yoxdur. Vətəndaş biraz gözlədi, əcrü qədəsi oldu. Aydındır, təşəkkür edirəm. İmişli Elvin, biz sizə yenidən bağlanaq. Bayaq nəsə orada texniki nasazlıq yaranmışdı. Ona görə sualınızı verə bilmədiniz. Necati müəllim, eşidirsiniz bizi? Bəli, buyurun, eşidirik. Necati müəllim, eşidirsiniz bizi? Eşidirik, buyurun. Hə, buyurun. Salam, Qəhrəman Veyşəm danışan. Deməli, ümumiyyətlə bu vergi məcəlləsində son dəyişikliklərlə bağlı bir sualım olacaq idi. Debitor, kreditor borclarla bağlı məlumat tələb edir vergi orqanı ədəbi ödəyicilər üçün. Bilmək istəyirdim ki, təqdim olunan məlumatda hər hansı bir səhvlik olduğu halda dəqiqləşmə vermək olurmu bununla bağlı? Yəni, onlayn kar güzdarlıqla. Təşəkkür edirəm, sual aydındır. Məlumat formasında debitorların və kreditorların qeyd edilməsi və yaxud da həmin məlumat formasında hər hansısa bir düzəliş edilməsi məqsədində məlumat formasına dəqiqləşdirməsi, verməsi imkanı yoxdur. Lakin yanvar ayı üzrə təqdim edəcəyiniz olan əlavə dəyər vericisi bəyannaməsində 1 yanvar 2020-ci tarixində yaranmış olan debitor borclarının dürüstləşməsini aparmaqla dəqiqləşmiş bəyannamə təqdim edə bilərsiniz. Təşəkkür edirəm. Aydındır. Bir də suallar var əlavə, mümkünsə verərdim hamısını. Bu, deməli, ədəbi ödəyicisinin məlum məsələdir, hesablaşmaları bank hesabına aparır, nəqdsiz şəkildə aparır, əsas və ədəbi məbləğini ödəyir. Olur ki, vergidə hər hansı borc yarandığı halda sərəncam qoyulur hesaba.
qoyulan sərəncam hesabda pul olduğu halda, tutaq ki 200 manatlıq sərəncam qoyulub, amma hesabda 5000 dəyərində, yəni ki pul var. Dondurulmalı sərəncam qoyulub. Dondurulmalı sərəncamın qoyulmasının səbəbi nədir? Yəni biz onun üçün məcbur oluq, vergi orqanına məktub yazırıq ki, alınmalı sərəncama çevirsin ki, biz digər belə deyək, əməkdaşlara pulumuzu köçürdə bilək. Yəni bir növ fəaliyyətimizə maneçilik törədir və zaman çəkir. 4 gün, 5 gün zaman çəkir. Məsəl üçün hesabımızda 500 manat var, 200 manatla vergi oranı borc hesabı dondurulmalı sərəncam var. Başa düşürəm. 200 manatdan yuxarı həcmdə, yəni dondurulmalı vəsaitin 105 həcmin, faiz həcmindən yuxarı vəsaiti sərbəst şəkildə xərcləyə bilərsiniz. Orada heç bir məhdudiyyət yoxdur. Bu iki məcəllədə də redaktor xarakterli olaraq düzəliş olunub ki, vergi ödəyicilərdə tam məlumatlı olsun. Yəni bank həmin 200 manat istinad olmaqla digər vəsaitinizin üzərinə hər hansı məhdudiyyət tətbiq edə bilməz. Onun dondurulması da sizin xeyrinizədir ki, yəni düzgün hesablama aparılmayıbsa, o pul əsassız olaraq hesabdan silinməsin. Və əgər vergi orqanının hesablamasından ümumiyyətlə razı deyilsinizsə, o pul mübahisənin sonuna qədər dondurulmuş vəziyyətdə qalır. Yəni bu barədə də məlumatınız olsun. Aydındır. Bir də növbəti sual. Əvəzləşmə ilə bağlıdır. Belə bir halla rastlaşmışam. Əvəzləşmə verdiyimiz zaman olub ki, sistemdə göstərilən məbləğ, əsas məbləğlərin ədəbi məbləği əvəzləşmə verən zaman həmin məbləği göstərmir. Yəni ondan aşağı məbləği göstərir. Maraqlıdır ki, qarşı tərəf göndərir bu hesab fakturanı və biz o göstərilən məbləğ üzrə də hesablaşmanı eləmişik. Həmin dövr üçündə əvəzləşmə vermək istəyirik. Amma həmin məbləği göstərmir. Mən üzr istəyirəm. Aldığınız faktura üzrə misal üzərindən izah edəyim. 1000 manatlıq faktura almışsınız əsas dəyəri olan, 180 manatlıq bunun əlavə dəyər vergisi. Ödəmişsiniz həm əsas məbləğini, həm də əlavə dəyər vergisini qanuna uyğun, yəni nağdsız qayda. Bu zaman həmin fakturanı əvəzləşməyə salırsınız. Orada 180 manat deyək ki, əvəzləşmə yox, daha az məbləğ çıxır. Bəli, bəli. Ola bilsin orada başqa öhdəliklər var da, yəni faktik olaraq şəxsi vərəqədə əks olmur, amma 180 manat əvəzləşmə ilə gedir. Digər öhdəlik var deyə o öhdəlik hesabına bağlanılır və yerdə qalan artıq ödəmə məbləği kimi görsənir. Yəni o halla bağlı, konkret situasiya ilə bağlı siz ən yaxşısı qeydiyyat orqanına müraciət edin ki, fakt üzrə baxıb məlumat verə bilsinlər. Aydındır. Təşəkkür edirəm cavab verdiyinizə görə. Yeni növbəti sualı verim. Yeni nəsil kassa aparatlarının istifadə qaydası ilə bağlı onlayn kargüzarlıqda məktub göndərilmir, sahibkarın da bundan heç bir məlumatı olmur. Bununla bağlı məktub göndərilməlidir sahibkara, yoxsa necə? Yəni necə məlumatlanmalıdır? Qeydiyyat orqanlarımız bu barədə ərazi üzrə fəaliyyət göstərən vergi ödəyicilərini mütəmadi məlumatlandırır. Onlayn kargüzarlığa da səhv eləməmsə o barədə məlumatlarımız göndərilibdir. Eyni zamanda Nazirət Kabinet tərəfindən ENKA-ların, yeni nəsli ENKA-ların quraşdırılması qrafiki təsdiq olunub. Oradan da ətraflı tanış ola bilərsiniz ki, hansı mərhələlər üzrə, hansı obyektlərdə quraşdırılması nəzərdə tutulur. Təşəkkür edirəm mənim suallarım üçün. Başqa sualınız yoxdursa, biz başqa adamları keçək. Çünki sual vermək istəyirəm. Başqa sualım yox. Təşəkkür edirəm verdiyi cavablara görə. Buyurun, buyurun, sağ olun. Bu proqram vasitəsilə bu əl qaldıran bir sahibkar var. Az var, var MMC-nin nümayəndəsi. Yəni, zəhmət olmasa sualını səsləndirə bilərsiniz. Biz sizə işləyirik. Bu proqramda əl qaldırmışsınız, ona görə biz sizə vaxt veririk danışmağa. Salam. Ha, buyurun, buyurun, işləyirik. Zəhmət olmasa biz sizi görmürük, zəhmət olmasa açarız da kameranı. Asla bilmirəm, ora görə. Problem yoxdur, sualını səsləndirin, buyurun, buyurun. Elə bir yəni texniki məsələ var mı? Sualım, Əvəz müəllimədi. Mən sualımı yazmışdım sizə, Sabutay Həsənov, mən adım Azbarvara evimci. Deməli, bu ƏDV-dən azad olması, heyvanların və quşçuluq yemlərinin azad olunmasını bizə maraqlıdır ki, Azərbaycanda balıqçılıqla biz məşğuluq, balıqçılıq yemini gətiririk. Onlar ƏDV-dən azaddır mı? Yəni, balıq yemi azad olunur mu ondan? Yəni, Azərbaycanda onun istehsalı yoxdur. Təşəkkür edirəm sualınıza görə. Siz bizə rəsmi qaydada müraciət etmişdiniz. Biz sizin sualınızı cavablandırmışdıq ki, bu yem və yem əlavələrinin siyasi konkret olaraq təsdiq olunması nəzərdə tutulur bir normativ akt formasında və o təsdiq olunana qədər də Kənd Təsərrüfat Nazirliyinə müraciət etməklə ala bilərsiniz bu barədə məlumat. Balıqçılıq isə sadəcə olaraq, yəni heyvandarlıq quşçuluqdan fərqli olaraq bunlar ayrıca kateqoriyalardır və Dövlət Statistika Komitəsinin dərc etdiyi təsnifatlarda da balıqçılıq ayrıca sinif kimi gedir.
Ona görə həmin maddə balıqçılıq üzrə yem və yem əlavəsinə şamil olunmur. Və o siyahı da təsdiq olunduqdan sonra orada konkret olaraq hansı növdə yem və yem əlavələrinin ƏDV-dən azad olunduğunu müəyyənləşdirə biləcəksiniz. Balıqçılığa gəldikdə isə balıqçılıq ayrıca bir sinif olduğuna və heyvandarlıq quşçuluğun tərkibini və yaxud da ki, onun bir hissəsini təşkil etmədiyinə görə o maddənin müddəaları balıqçılıq təsərrüfatlarına şamil edilmir. Çox sağ olun. Bu səhvkili biz artıq 3 sual var. Mən bu proqrama baxıram. Mac Pro-dur və Agrokompleks Qəbələ MMC-nin en səhvdə suallarını cavab vermiş oldu. Çünki hamısı bağ təsərrüfatlarla bağlı, ƏDV-dən azad olub olmağına bağlı suallar idi. Növbəti olaraq bir sual var. Deməli, yem və yem əlavələrinə aid olan məhsul növlərinin siyasi nə vaxt təqdim olunacaqdır və hansı məhsullar bu sahaya aid olacaqdır? Belə bir sual ünvanlayıb. Hüseynli Az öncə məncə o sualda əhatə elədik. Yem əlavələrinin hal-hazırda konkret bir siyasi müəyyənləşdirilməyib qanunvericidə. Ancaq nəzərdə tutulur ki, bu hansısa bir normativ akt formasında təsdiq olunsun. Kənd Təsərrüfat Nazirliyi ilə də bu sahədə işlər aparılır və həmin siyahı təsdiq olunduqdan sonra o siyahıya düşən məhsul növləri barədə məlumat verilər. Fərdi qoşulmaq istəyən sahibkarlıq subyektlərindən sual varsa, biz sizə işləyirik. Buyurun. Sual verə bilərəm. Mən sual vermək istəyirsiniz. Yenə buyurun, eşidirik. Bəli, bəli. Suala mən Əvəzim Əlimədə. Əvəzim Əlim bayaq birinci sualımı cavablandırdı. Bəli. Bunu demək istəyirəm ki, Əvəzim Əlim, orada qaranlıq yerlər qaldı. Alı şaxtı ilə bağlı. Deməli, biz alı şaxtını gedirik Qarabazardan, belə götürək də bazarlardan. Lazım olan malları alanda o qarşı tərəf, yəni satıcılar adlandırdı. Satıcılar öz məlumatlarını bizə vermək istəmirlər. Onu biz necə sənədləşdirək oldu? Baxın, orada artıq bizim eləyə biləcəyimiz bir şey yoxdur. Biz maksimum məlumatlandırma bu barədə də həyata keçirilir regionlarımıza səfərlərimiz zamanında. Yəni, kənd təsərrüfatı məhsullarının istehsalçılarından adətən belə mallar alınır. Yəni, onlara izah olunmalıdır ki, onsuz da kənd təsərrüfatı məhsullarının istehsalçıları vergi öhdəliklərindən azaddır. Yəni, onların hər hansı şəxsiyyət vəsiqəsi məlumatını sizə təqdim etməyi və sizin də onun əsasında alış haqqını təqdim etməyiniz onlar üçün hər hansı bir öhdəlik yaratmır. Əksinə, sizin üçün bu bir xeyirli olan bir şeydir. Həm gəlirdən çıxılan xərc məqsədləri üçün, eyni zamanda aldığınız malın sənədləşdirilməsi üçün. Bunu yalnız maksimum maarifləndirmə yolu ilə eləyə bilərsiniz qarşı tərəfə ki, burada vergi öhdəliyiniz, əgər vergidən azadsızsa, xüsusilə də kənd təsərrüfatı məhsulları sahəsində vergi öhdəliyi olmadığına görə sizə vergi də hesablanmayacaq, yəni vergi orqanı da bu barədə dəvət olunmayacaqsınız. Yəni, maksimum özünüzdə, öz səlahiyyətiniz daxilində çalışın ki, həmin alıcını məlumatlandırasınız, hansı ki, vergi orqanı da bu sahədə tədbirlər görür. Aydın Dəvəz müəllim, ancaq biz əfsuslar olsun kənd təsərrüfatı məhsulunu məşğul olmuruq. İstehsal sahəmiz sənaye tipidir, yəni mebel istehsalından. Mebel istehsalının da detalları götürək də, xammal, materiallar, hamısı Qarabazarlarda əllərdən, hamısı deyəndə bir 30% belə götürək. Bunlar da müəyyən kifayət qədər xərc tələ bilir. Həmin xərclər, yəni onları da biz heç vaxt əvəzləşdirə bilmirik. Yəni, niyə qarşı tərəf satıcılar heç bir halda imtina edirlər? Məsələn, elə bir satıcı bizə rast gəlir ki, ancaq o detalda, ancaq onda var bazarda. Ona məcburu qaydada eləyəndə elə bir qiymət təklif edirlər, bizə yerlə göy qədər fərq olur o qiymətlərdədir. Yəni, o da təsadüf olur. Heç, hamısı imtina edir və bu halda biz neyin əməliyik? Mən başa düşdüm sualınızı. Əslində sizə də tam məlumat üçün deyim ki, o istehsal mebel istehsalından deyək ki, məşğul olur. Burada bizim qarşı tərəfimiz mütləq qaydada belədir ki, vergi orqanında qeydiyyatda olan şəxs olmalıdır. Yəni, o nəzərdə tutulmur ki, hansısa bir vətəndaş özündə evində olan bir sizin istehsala malik olan xam malı sizə satışını həyata keçirsin. Malların alış haqqından daha çox şəxsi o əşyalar satılarkən, kənd təsərrüfat təyinatı məhsullar, əlvan qara metal qırıntıları təqdim olunarkən tərtib olunan sənəddir. Faktiki olaraq o bazar dediyiniz şəraitdə malların satışını həyata keçirən şəxslər əslində vergi orqanında o şotu durmalı olan şəxslərdir. Və onlar da sizə öz satışlarını elektron qayma ilə rəsmiləşdirməlidir. Düzdür, bugün bazarlarda bu problemlər müxtəlif sahibkarlar tərəfindən qaldırılır və maksimum vergi orqanları da, yerli vergi orqanları, eyni zamanda mərkəz aparat səviyyəsində bu sahədə tədbirlər görünür ki, qanunsuz sahibkarlığın qarşısı alınsın və kölgə iqtisadiyyatı azaldılsın. Ona görə də bu sahədə biz də öz tədbirlərimizi görürük. Ümid varıq ki, gələcəkdə daha uğurlu göstəricilər əldə edəcək.
Kod dostlarımız vasitəsilə qatılan sahibkarlar əlavə sual varsa, yoxdursa biz artıq düşünürük ki, yekunlaşdırmaq istəyirik. Çünki bildiyimiz kimi artıq bizim 10-cu onlayn təlim proqramı bununla yekunlaşdı. Biz burada bütün vergilərlə bağlı, dəyişikliklərlə bağlı biz müzakirə etdik və sonda bütün sahibkarlardan birbaşa həm də KOB dostları vasitəsilə qatılmış sahibkarlar subyektlərinin suallarını cavablandırma çalışdıq və suallar, araşdırma tələb olunan suallar bizim vergi əməkdaşları vasitəsilə qeydə alındı və bununla bağlı da bir işlər aparılacaq. Mən bir daha İqtisad Universitetinin rəhbərliyinə təşəkkürümü bildirirəm ki, bu şəraiti bizə yaradı və eyni zamanda vergi xidməti əməkdaşlarına dəyərli minnətdarlığımı bildirirəm. Bugün bizlə oldular və bütün suallarımıza cavab verdilər. Və bütün sahibkarlardan növbəti təlimlərdə bizim Facebook və rəsmi internet səhifəmizi izləməyinizi xahiş edirik. Çünki biz bütün mütəmadi onlayn təlimləri keçiririk və orada 3-5 gün əvvəl biz artıq orada onlayn olaraq hamısını, bütün təlimləri deməli, ictimaiyyətə açıqlayırıq, elan edirik. Hamınıza minnətdarım bildirirəm, təşəkkür edirəm, sağ olun. Sağ olun.